Sabahınız xeyir olsun, ATV Səhərin dəyərli izləyiciləri. Günə bol məlumatlarla başlamaq istəyirsinizsə, onda elə doğru ünvana gəlmişsiniz. Çünki yaxın 2 saat ərzində çalışacağıq ki, dünyada və Azərbaycanda baş verən ən son xəbərləri sizə tanış edək. Bəli, sabahınız xeyir olsun, əziz və hörmətli tamaşaçılarımız. Gün başladı, günə elə ATV Səhərlə başlayın ki, çox şeydən xəbəriniz olsun. Ümid edirik ki, dünənin işini bugünə qoymamışdınız. Bugünün işini də çalışaq, sabaha qoymayaq, necə deyərlər, əldən qalan 50 il qalar. Yaxın 2 saat ərzində sizinlə biz olacağıq. Mən Tural Əzimov və həmkarım Jalə Həsənli. Təşəkkürlər, Tural. Və bu 2 saat ərzində siz bizdən nələri görüb, nələri eşidəcəksiniz? Gəlin əvvəlcə qısa məqamlara nəzər salaq, daha sonra tam təfərrüatı ilə sizə məlumatları çatdıracağıq. Gözünüz bizdə olsun. Masallı rayonunun Masallı, Köhnə Albadı, Təzə Albadı, Güllütəpə, Əmir Türbə, Yeni Zuvand avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən avtomobil yolunun tikintisi məqsədi ilə dövlət büdcəsindən 6 milyon 800 min manat ayrılıb. Prezident İlham Əliyev Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdad Amreyevi qəbul edib. Dövlət başçısı Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının təsis olunması ilə əlaqədar 10 il bundan əvvəl Naxçıvanda keçirilmiş əlamətdar zirvə görüşünü məmnunluqla xatırlayaraq, ötən müddət ərzində bu təşkilatın gücləndiyini və vacib beynəlxalq quruma çevrildiyini vurğulayıb. Qonaq Şuranın 10 il əvvəl məhz Türk dünyasının böyük oğlu, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin doğulduğu Naxçıvanda, Azərbaycan torpağında təsis edilməsinin bu təşkilata xüsusi mahiyyət verdiyini diqqətə çatdırıb. O, Şuranın təsis olunmasının 10 illiyi münasibəti ilə növbəti zirvə toplantısına bu ilin payızında Azərbaycanın ev sahibliyi edəcəyini vurğulayaraq, bu toplantının da yüksək səviyyədə təşkil olunacağına əminliyini ifadə edib. Fransanın və dünyanın mədəni irs incilərindən biri olan Paris Notre Dame kilsəsində baş verən yanğınla bağlı dərindən kədərləndim. Bu fikri Azərbaycan Prezidenti İlham Əliyev özünün Twitter səhifəsində yazıb. Ümid edirəm ki, abidə qısa müddət ərzində bərpa olunaraq yenidən bəşəriyyətə qaytarılacaq deyə dövlət başçısı qeyd edib. Bəli, Parisin simvollarından hesab olunan Notre Dame kilsəsinin bərpası 5 il müddətində başa çatdırılacaq. Bu haqda məlumatı Fransa Prezidenti Emmanuel Macron verib. O, xalqa müraciəti zamanı bildirib ki, tarixi abidənin restorasiyası üçün bütün lazımi tədbirlər görüləcək. Bu arada Rusiya Prezidenti Vladimir Putin Fransalı həmkarı Emmanuel Macrona Notre Dame kilsəsinin bərpası üçün ən yaxşı rusiyalı mütəxəssislərin köməyini təklif edib. Bu barədə Kremlin rəsmi saytında məlumat dərc olunub. Notre Dame kilsəsini Fransanın tarixi simvolu, Avropa və dünya mədəniyyətinin qiymətsiz xəzinəsi, ən əhəmiyyətli xristiyan abidələrindən biri adlandıran Putin, Parisdə baş vermiş hadisənin rusiyalıların qəlbində ağrıya səbəb olduğunu deyib. Qeyd edək ki, aprelin 15-də saat 18:50-də baş vermiş güclü yanğın nəticəsində Notre Dame kilsəsinin böyük hissəsi sıradan çıxıb. Hadisə zamanı 2 polis və 1 yanğın söndürən yüngül xəsarət alıb. Davam edirik. Bugün ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin mandatına uyğun olaraq Azərbaycan və Ermənistan dövlət sərhəddinin Qazax rayonu istiqamətində növbəti monitorinqin keçirilməsi planlaşdırılır. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, monitorinqə Azərbaycan tərəfdən ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin səhra köməkçiləri Gennadi Petrikov və Martin Schuster keçirəcəklər. Ermənistan tərəfindən isə monitorinqi şəxsi nümayəndənin səhra köməkçiləri Mikhail Alarov və Ogniyen Joviç aparacaqlar. Azərbaycan və Ermənistan jurnalistlərinin Bakı, Yerevan və Dağlıq Qarabağa səfərləri təşkil olunacaq. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov media nümayəndələrinə açıqlamasında deyib. Onun sözlərinə görə Moskvada Ermənistan Xarici İşlər Naziri Zöhrab Nasakyanla keçirilən görüşdə razılıq əldə olunub. Politoloq Arzu Nağıyev ATV Səhərə müsahibəsində bu addımın əhəmiyyətindən söz açıb. Kütləvi informasiya vasitəsində nümayəndələrin səfəri vaxtı reallıq daha çox əks oluna bilər. Və bu gedişlərdən sonra alınan müsahibələr təbii ki, danışıqlarda, münaqişənin həllində öz rolunu oynaya bilər. Buna görə də düşünürəm ki, kütləvi informasiya vasitələrinin nümayəndələrinin gedib gəlməsi çox mühüm addımdır və bu danışıqlarda əsas istiqamətlərdən biri kimi dəyərlənir. Həm Xarici İşlər Nazirliyi səviyyəsində, həm Mətbuat Şurası səviyyəsində və digər istiqamətlərdə bütün maraqlı tərəflər Müdafiə Nazirliyi, bütün bu proseslərdə mən düşünürəm ki, iştirak etməlidir.
Vətəndaşların sosial rifahının yüksəlməsi üçün ölkə başçısı bir sıra qərarlar qəbul edir. Əlilliyi olan şəxslərin, həmçinin sağlamlıq imkanları məhdud uşaqlara verilən müavinətlər artırıldı. Həmçinin yaşa görə müavinət, ailə başçısını itirməyə görə müavinətin də artırılması məhz insanların həyat şəraitinin daha da yaxşılaşdırılmasına hesablanıb, siyahı bununla yekunlaşmır, daha ətraflı növbəti süjetimizdə. Həssas qruplardan olan vətəndaşların rifah halının yaxşılaşdırılması məqsədi ilə 9 sosial müavinət və bir sıra təqaüdlərin məbləği əhəmiyyətli dərəcədə artırılıb. Ölkə başçısının qərarı ilə birinci dərəcə əlilliyi olan şəxslərə verilən müavinətlər 82 manatdan 150 manata, ikinci dərəcə əlilliyi olan şəxslərdə 61 manatdan 130 manata, üçüncü dərəcə əlilliyi olan şəxslərdə isə 52 manatdan 110 manata qaldırılıb. Sağlamlıq imkanları məhdud uşaqlara verilən müavinət 82 manatdan 150 manata, yaşa görə müavinət 73 manatdan 130 manata, ailə başçısını itirməyə görə müavinət isə 68 manatdan 80 manata qədər artırılıb. 5-dən çox uşaq olan qadınlara hər uşağa görə verilən sosial müavinətin məbləği 33 manatdan 55 manata, valideyn himayəsindən mərhum olmuş uşaqların qəyyumlarına verilən müavinətlərin məbləği artırılaraq 100 manata, müddətli hərbi xidmətdə olan şəxslərin hərbi qulluqsalan uşaqlarına verilən sosial müavinətin məbləği artırılaraq yenə də 100 manata, çatdırılmışdır. Bir dəfəlik müavinətlərdən uşağın anadan olmasına görə verilən bir dəfəlik müavinətin məbləği 109 manatdan 200 manata və dəfn üçün verilən müavinətin məbləği isə 300 manata çatdırılmışdır. Müharibə əlillərinə verilən təqaüdlərin məbləği birinci dərəcəli əlilliyə görə 250 manat, ikinci dərəcəli əlilliyə görə 230 manat, üçüncü dərəcəli əlilliyə görə isə 210 manata qaldırılıb. Bu artımlar eyni zamanda 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərə də şamil edilir. Bundan başqa bütün birinci dərəcəli əlilliyi olan şəxslərə əlavə 100 manat məbləğində təqaüd veriləcək. Ölkə başçısının qərarı ilə iki yeni növ təqaüd də təsis edilib. Aprel ayının 1-dən etibarən ailədə birinci dərəcə əlilliyi olan və sağlam imkanları məhdud olan uşaqların sayından asılı olmayaraq hər bir bu kateqoridən olan şəxs üçün onları qulluq edən şəxslərə 50 manat məbləğində prezident təqaüdü ödəniləcəkdir. Paralel olaraq müharibə veteranlarına prezident təqaüdü təsis edildi və bu da onu deməyə imkan verir ki, artıq əmək pensiyası və yaxud sosial müavinət alıb-almamağından, eyni zamanda işləyib-işləməməsindən asılı olmayaraq bütün müharibə veteranlarımıza aylıq məbləği 80 manat olmaqla prezident təqaüdü ödəniləcəkdir. Sosial müavinət və təqaüdlərin artırılması ümumilikdə 600 minə qədər şəxsi əhatə edir. Vətəndaşlar artırılmış hissəni aprel ayından etibarən alacaqlar. Bəli, bu mövzu ilə bağlı biz studiyamıza qonaq dəvət etmişik. Bu məsələni bütün təfərrüatı ilə araşdıracağıq və qonağımız bütün qaranlıq qalan, sizin üçün qaranlıq qalan sualları cavablandıracaq. Bəli, biz izləməyə davam edin. Paytaxtın Səbail rayonu 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi 15 yaşlı Elina Hacıyevanın təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar etməsi faktı ilə bağlı Cinayət Məcəlləsinin özünü öldürmə həddinə çatdırma maddəsi ilə başlanan cinayət işi üzrə istintaq davam etdirilir. Bakı Şəhər Prokurorluğundan verilən məlumata görə aparılan istintaqla həmin məktəbin direktoru işləmiş Sevinç Abbasovanın xidməti vəzifələrini lazımi qaydada yerinə yetirmədiyi, vaxtaşırı olaraq özünə qapanan Elina Hacıyevanın ruhi emosional vəziyyətinə xüsusi həssaslıqla yanaşmamaqla, ona psixoloji mənəvi dəstək göstərilməsinə laqeyd münasibətinin ehtiyatsızlıqdan onun ölümünə səbəb olmasına, habelə hadisə baş verdikdən dərhal sonra təcili tibbi yardım çağırılmasını vaxtında təmin etməyərək Elina Hacıyevanı təhlükədə qoymasına dair əsaslı şübhələr müəyyən edilib. Sevinç Abbasova Cinayət Məcəlləsinin təhlükədə qoyma və səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddələri ilə təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Bakı şəhəri Səbail rayon məhkəməsinin qərarı ilə onun barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir. Davam edirik. Azərbaycanla Dünya Bankı arasında özünü məşğulluq istiqamətində yeni bir sazişin imzalanması nəzərdə tutulub. Hədəf gənclərin özünü məşğulluğunun daha aktiv və şəffaf şəkildə təmin edilməsidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bu barədə açıqlama verib.
Biz beynəlxalq əməkdaşlığa çox ciddi fikir veririk. Eyni zamanda Dünya Bankı ilə olan əməkdaşlığımız da Cənab Prezidentin tapşırığı əsasında həyata keçirilir. Davos forumunda Dünya Bankının rəhbəri ilə ölkə başçısı arasında deməli xüsusi görüş olmuşdur və bu görüş çərçivəsində Azərbaycanla özünə məşğulluq istiqamətində deməli Dünya Bankının əməkdaşlığı etməsi də maraq göstərmişdir. Buna uyğun olaraq Əmək Naziri deməli Dünya Bankı ilə bu sahədə danışıqlar aparılır. Biz artıq bu danışıqlar prosesinə başlamışıq və yaxın vaxtlarda ölkə daxili prosedurlara başlayacaq bu sazişin imzalanması istiqamətində. Bakı şəhərinin baş planının hazırlanması üzrə keçirilən tenderin qalibi artıq müəyyən edilib və layihənin hazırlanması istiqamətində bir sıra konsepsiyalar müəyyənləşib. Bəs görək nəzərdə tutulan prioritet məsələlər nələrdən ibarətdir və hansı dəyişikliklər gözlənilir? Bakının baş planının hazırlanması prosesinin ikinci mərhələsinə start verilib. Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən ATV Səhərə verilən məlumata görə, baş planın hazırlanması üzrə elan edilən tenderin qalibi Almaniyanın nüfuzlu şəhərsalma şirkəti seçilib. Sözü gedən şirkət dünyanın müxtəlif şəhərlərində 2000-dən çox layihənin icrasını uğurla başa vurub. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin aparat rəhbəri Anar Quliyev deyir ki, şəhərin inkişaf konsepsiyası artıq müəyyən edilib və prioritet məsələlər müəyyənləşib. İlk növbədə şəhərin yol nəqliyyat infrastrukturu, ictimai məkanların inkişafı, ekoloji məsələlər, ümumiyyətlə əsaslı tikintinin aparılması və tikinti sıxlığı məsələləri nəzərdən keçiriləcək. Və belə prioritetlərdən bəziləri, misal olaraq, şəhərin ənənəvi mərkəzi ilə yanaşı, alternativ mərkəzlərin və alt mərkəzlərin yaradılmasıdır. Bunlar bugünə qədər Bakıda olmayan şeylərdir. Təbii ki, ekoloji duruma, ərazilərin sağlamlaşdırılması, onların səmərəli istifadə olunmasına diqqət ayrılacaq. Eyni zamanda Bakının tarixi memarlıq abidələrinin qorunması, ümumiyyətlə tarixi görkəminin qorunması, mədəni həyatının zənginləşdirilməsi, bu da prioritetlərdən biridir. Anar Quliyevin sözlərinə görə insanların vaxtının daha səmərəli təşkili üçün alt mərkəzlərinin yaradılması zəruridir. Bugün şəhərin bir mərkəzi var və şəhərin həyatı, əhalisinin, qonaqlarının hərəkəti bu mərkəzdən keçir və mərkəzlə bağlıdır. Məqsəd isə belə mərkəzlərin çox olmasıdır və hər biri orada həm yaşamaq üçün, həm işləmək üçün, həm əylənmək üçün, dincəlmək üçün, istirahat üçün öz infrastrukturu olmalıdır. Həmin mərkəzlər harada olacaq? Bu baş plan üzərində iş çərçivəsində dəqiqləşəcək, amma belə mərkəzlərin formalaşmasına zərurət var. Bu, dünyada qəbul olmuş bir təcrübədir. Sıxlığın və lüzumsuz hərəkətin də qarşısını alacaq. Aparat rəhbəri onu da əlavə etdi ki, Bakının baş planının hazırlanması işinin 2020-ci ilin sonuna dək başa çatdırılması və sənədin yekun layihəsinin təsdiqi üçün Azərbaycan hökumətinə təqdim olunması nəzərdə tutulur. Bəli, sırada idman xəbərlərimiz var. Gecə Çempionlar Liqasının bir sıra oyunları baş tutub və jalə deyim ki, çox gözlənilməz nəticələr qeyd alınıb. Məsələn, Ronaldolu Juventusun bu mərhələdə, Çempionlar Liqasının bu mərhələsində turniri tərk eləyəcəyi heç kimin ağlına gəlməz ki, gəlməzdi, amma bu baş verdi. Məncə sən o xırdalıqları daha da açıqlama, o maraqlı məqamları ilə tamaşaçılarımız idman xəbərlərindən öyrənsinlər. Sırada idman xəbərlərimiz var. Qoç, hadisələrin axarı daha diqqətli olmağı tələb edir. Dedikoduya qoşulmayın. Başqasını müzakirə edərkən sözlərinizdə diqqətli olun. Günün ikinci yarısı uzaq səfərlər üçün münasib deyil. Yolda xoşa gəlməz hadisə baş verə bilər. Buğam, gün ərzində görəcəyiniz işləri əvvəlcədən nizamlayın. Çox yorulmamaq üçün zamanı düzgün dəyərləndirməyə çalışın. Aktiv olun, yeni tapşırıqları və sifarişləri yerinə yetirəcək potensiallı insan təsiri bağışlayın. Xarici görünüşünüzü, yaşayış yerini və ya peşəkar fəaliyyət sahəsini əsaslı dəyişməyə tələsməyin. Yaxınlarınızla münasibətdə qayğıkeş olun.
Əkizlər, fikrinizi planlaşdırdığınız işlərə yönəldin. Gələcək barədə düşünün. Keçmişdə olanları unudun. Dəvət aldığınız tədbirdən qalmayın. Xarakterinə bələd olmadığınız insanlarla səmimi olmayın. Heç kəsə öz sirlərinizi açmayın. Xərçəng gün ərzində təcrübə və intuisiyanın sizə yardımcı olacaq. Problemlərin yarana biləcəyi istiqamətləri müəyyən edib tezliklə aradan qaldıracaqsınız. Yaradıcılıq üçün də münasib gündür. İstedadınızı göstərin. Müqavilələr və maliyyə əməliyyatlarını günün ikinci yarısına təyin edin. Şir, mübahisəli vəziyyətlərə cəlb olunmağınıza izin verməyin. Münaqişələrdə daha diplomatik davranın. Gün ərzində fəaliyyət sahənizdə bilik və bacarıqlarınızı nümayiş etdirmək üçün fürsətlər yaranacaq. Şəxsi münasibətlərdə ciddi dəyişikliklər istisna deyil. Yersiz tələbkarlığınız münasibətlərdə soyuqluq yarada bilər. Qız, maliyyə məsələlərində diqqətli olun. Ciddi kəsirlərin və sənədlərdə səhvlərin aşkara çıxarılması mümkündür. Bugün özünüzə güvən hissini gücləndirin. Ətrafdakıların rəylərinə görə zahiri görünüşünüzü və geyim tərzinizi dəyişməyə çalışmayın. Tərəzi, günün ilk yarısında yaxşı xəbərlər alacaqsınız. Başladığınız işdə irəliləyişlər olacaq. Maddi vəziyyətinizi yaxşılaşdıracaq təkliflər alacağınız da istisna deyil. Yaxınlarınızla ünsiyyətə yetərincə vaxt ayırın. Axşam saatlarında açıq söhbət sevdiyiniz insanla münasibətləri yaxşılaşdırmağa imkan verəcək. Əqrəb, uzun müddətli planların reallaşdırılmasına başlamaq zamanıdır. Ən çətin məsələləri belə bugün asanlıqla həll edəcəksiniz. Bu zaman yaxınlarınızın sınağa çəkiləcəyi vəziyyətlər də yaranacaq. Nəticələr sizə yaxşı həyat təcrübəsi qazandıracaq. Axşam saatlarında romantik görüş, unudulmaz hisslər yaşadacaq. Oxatan, maraqlı tanışlıqlar hadisələrdə gözlənilməz dönüş yaradacaq. Onların sayəsində işgüzar fəaliyyət çevrənizi genişləndirə bilərsiniz. Məqsədə uyğun danışıqlar biznesdə yaxşı nəticələr əldə etməyə imkan verəcək. Gün ərzində tibbi yoxlanışdan keçməyiniz məsləhətdir. Səhətinizdə problemlər yarana bilər. Oğlaq, uzun müddətdir sizi narahat edən məsələlər bugün ön plana çıxacaq və bəzi məqamlara aydınlıq gələcək. Müqavilə və anlaşmaları günün birinci yarısına təyin edin. Yaşam tərzinizə görə yaxınlarınızın tənqidinə tuş gələcəksiniz. Mübahisə, hətta münaqişə istisna deyil. Dolça, ağır fiziki iş və ya inadkar zəhmət tələb edən sahələrdə fəaliyyət o qədər də uğurlu deyil. Bugün hər hansı ciddi məsələləri həll etməyə çalışmayın. Daha çox məişət işləri ilə məşğul olun. Təmir tikinti işlərinə başlaya bilərsiniz. Günün ikinci yarısında qısa müddətli səfər, kiçik işgüzar ezamiyyətlər sərfəli olacaq. Əlavə gəlir mənbələri tapmağa cəhd göstərin. Balıqlar, gün ərzində görmək istədiyiniz işləri əvvəlcədən planlaşdırın. Mühüm olanları ön plana çəkin. Biznes və maliyyə məsələlərində ehtimala yox, reallığa əsaslanın. Şübhəli məsləhətlərə inanmayın. Günün ikinci yarısında alış-veriş etmək olar. Lakin bahalı əşyaların cazibəsinə aldanaraq bədxərclik etməyin. Biz də hər 12 bürcün nümayəndəsinə bugün uğurlu, pozitiv bir gün diləyirik. Bugün getdiyiniz bütün yollar sizi uğura aparsın deyirik. Və bugün 17 aprel tarixini yaşayırıq, Tural. Bəli. Görəsə, bugün tarixdə kimlər öz adı ilə tarix yazıblar, öz əməlləri ilə tarix yazıblar? Bəli, hər gün müəyyən hadisələrlə xatırlanır və yaxud kimlərinsə adı ilə bağlanır ki, məsələn, bu gün belə bir hadisə baş vermişdi illər öncə. Təqvim rubrikasını izləyək. Biləcəyik ki, bugünün tarixi kimlərlə və hansı hadisələrlə bağlıdır. ...1941-ci il aprelin 17-sində mühəndis Igor Skorsky hazırladığı ilk amfibiya tipli, yəni quruda və suda hərəkət edən helikopteri sınaqdan keçirib. Suyun səthindən havaya qalxan bu helikopter səmada 1 saat 35 dəqiqə qalıb. ...1989-cu ildən etibarən 17 aprel Ümumdünya Hemofiliya Günü kimi qeyd edilir. Həmin gün bu xəstəlikdən əziyyət çəkən insanların problemləri diqqətə çatdırılır, onların həyat şəraitini yaxşılaşdırılması ilə bağlı mühüm təkliflər irəli sürülür. Qeyd edək ki, hemofiliya qanın laxtalanma xüsusiyyətinin pozulması ilə xarakterizə olunan irsi xəstəlikdir. 1999-cu il aprelin 17-sində Qərb İxrac Boru Kəməri və Supsa Terminalının rəsmi açılış mərasimi olub. Bu xətt vasitəsilə Azərbaycan sektorunda hasil edilən neft Gürcüstanın Supsa Terminalında tankerlərə yüklənərək Avropa bazarlarına yola salınır. 2014-cü il aprelin 17-sində yer kürəsi ilə eyni ölçüdə digər bir planetin aşkar edildiyi təsdiq edilib. Kepler-186 adlandırılan bu planet yer kürəsindən təqribən 492 işıq ili məsafədədir. Müzik
1884-cü il aprelin 17-sində bəstəkar, musiqili komediya teatrının banilərindən olan Zülfüqar Hacıbəyli anadan olub. Zülfüqar Hacıbəylinin yazdığı ilk operetta 50 yaşında cavan həm də komediya janrının ilk nümunəsi hesab olunur. Bununla yanaşı Evliykən Subay, Aşıq Qərib, Azərbaycan əsərlərinin də müəllifidir. Cəfər Cabbarlının Eyn adlı pyesi əsasında çəkilən ilk səsli Azərbaycan filminə Almaza da musiqini Zülfüqar Hacıbəyli bəstələyib. 1929-cu il aprelin 17-sində tanınmış opera müğənnisi Lütfiyar İmanov dünyaya gəlib. 1958-ci ildən ömrünün sonuna dək Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti kimi fəaliyyət göstərən səhnəmizin dramatik tenoru 30-dan çox operada baş rolda çıxış edib. Carmen, Faust, Otello, Aida, Rigoletto və digər klassik opera əsərlərində maraqlı obrazlar yaradıb. 1938-ci il aprelin 17-sində siyasi xadim Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev anadan olub. Fəlsəfə üzrə elmlər doktoru, elmlər namizədi olan siyasi xadim 2001-ci ildə New York Elmlər Akademiyasının, 2007-ci ildə Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü seçilib. Azərbaycan Fəlsəfə və Sosial-Siyasi Elmlər Assosiasiyasının prezidentidir. Ramiz Mehdiyev 2008, 2013 və 2018-ci ildə müvafiq olaraq İstiqlal, Şərəf və Şöhrət ordenlərinə layiq görülüb. Akademik 100-dən çox elmi məqalələrin müəllifidir. Biləcəri və 4-cü mikrorayon dairələrində hərəkətin intensivliyinin təşkili istiqamətində bir sıra işlər həyata keçirilir. Görülən işlər sürücülərlə yanaşı həm də piyadaların rahat hərəkətinin və təhlükəsizliyinin təmin olunması məqsədi daşıyır. Nəzərdə tutulan dəyişikliklər isə bir neçə istiqamətdədir. Bakıda yol infrastrukturunun təkmilləşdirilməsi məqsədilə 4-cü mikrorayon və Biləcəri ərazilərində bir sıra işlər həyata keçirilir. Nəzərdə tutulan tədbirlər planı hər iki dairədə nəqliyyat şəraitinin yaxşılaşdırılmasına, mütəmadi olaraq müşahidə edilən tıxac və sıxlığın azalmasına və piyadaların təhlükəsizliyinin təmin edilməsinə şərait yaradacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev ATV Səhərə məlumat verib. Onun sözlərinə görə hal-hazırda sözü gedən ərazilərdə hazırlıq işlərinə start verilib. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, layihənin icrası sayəsində hər iki dairədə nəqliyyatın hərəkətində bu gün müşahidə olunan konflikt nöqtələri aradan qalxacaq ki, bu da öz növbəsində günün pik saatlarında dairədə müşahidə olunan sıxlıq və tıxacın minimuma endirməsinə imkan verəcək. Layihənin əsas əhəmiyyətli məqamlarından biri də ondan ibarətdir ki, hər iki dairənin ətrafındakı yollarda piyadaların təhlükəsiz hərəkəti üçün uyğun şəraitin yaradılmasına nail olunacaq. Və onu da qeyd etmək istəyirəm ki, 4-cü mikrorayon və Biləcəri dairəsində başlanan işlər 3-cü mikrorayon dairəsində icra edilən layihənin məntiqi davamıdır. Gördüyünüz kimi 4-cü mikrorayon dairəsində sürücülərin hərəkətinin intensivliyini təşkil etmək məqsədi ilə bir sıra işlər həyata keçirilir. Belə ki, 20 yanvar və Cavad xan küçələrinin kəsişməsində sürücülərin geriyə dönmə hərəkətinin rahat icrası üçün geriyə dönmə yerinin təşkili planlaşdırılır. Bununla yanaşı olaraq Hüseyin Seyidzadə və Cavad xan küçələri istiqamətində yeni adacıq inşa olunması gözlənilir. Mayıs Ağayev onu da əlavə etdi ki, həm Biləcəri dairəsində, həm də Natavan və Rəşid İsmayılov küçələrinin kəsişməsində hərəkət şiforlarla tənzimlənəcək. Biləcəri dairəsində də qeyd etdim ki, həyata keçirilməkdədir. Biləcəri dairəsində eyni zamanda avtobus dayanacaq məntəqələrin əraziləri var ki, onları da müəyyən dəyişikliklər ediləcək. Bu dəyişikliklər nəticəsində həm sərnişinlərimiz ictimai nəqliyyat xidmətlərindən daha rahat şəkildə, daha təhlükəsiz şəkildə istifadə edə biləcəklər. Eyni zamanda ictimai nəqliyyatın fəaliyyəti də digər nəqliyyat vasitəsinin hərəkətdə maneçilik yaratmadan davam etdiriləcək. Qeyd edək ki, nəzərdə tutulan tədbirlər planının yaxın günlərdə yekunlaşdırılması planlaşdırılır. Nəzərinizə çatdıraq ki, Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev az sonra qonağımız olacaq. Bu və digər məsələlər haqqında da daha ətraflı danışacaq. Odur ki, gözünüz bizdə olsun, verilişin ikinci hissəsində bu barədə daha ətraflı danışacaq. Bəli. Müasir dövrdə zamandan qiymətli heç nə yoxdur. Bəzən işimizin çoxluğundan hətta ən vacib ehtiyacımız olan ərzaq almağa belə zaman tapa bilmirik. Ya da iş gününün sonunda yorğunluqdan bazarlıq etməyi növbəti günə saxlayırıq, lakin bunun da çarəsi tapıldı. Artıq bazarlıq etmək üçün evdən çıxmağa da ehtiyac qalmayacaq. Çünki artıq bazarlıqlar onlayn şəkildə olacaq. Maraqlıdır. Əvvəllər evimizə lazım olan bütün tərəvəzləri, ərzaqları özümüz mütləq dükana yaxud da yarmarkaya gedərək əldə edirdik və ağır da olsa onları evə qədər daşımaq məcburiyyətində qalırdıq. Lakin indi elə bir məcburiyyətimiz yoxdur. Sadəcə olaraq evə lazım olan ərzaqları və tərəvəzləri onlayn olaraq sifariş edirik və salam. Kənddən şəhərə bunların hamısını evinizə qədər daşıyır. Çay taxılı hazırda test rejimində fəaliyyət göstərir. Ancaq bir qədər sonra biz artıq saytı tam şəkildə istifadəyə
verməyi planlaşdırırıq. İnsanlarımız artıq evlərini tərk etmədən, ofislərini tərk etmədən kənddən şəhərə.az saytına daxil olaraq istədikləri məhsulları bir kliklə sifariş verə bilirlər. Saytda sifarişlər qəbul olunduqdan sonra bizim əməkdaşlar tərəfindən o sifarişlər artıq hazırlanır və sifariş verən vətəndaşa zəng olunaraq onun çatdırılması həyata keçirilir. Hələlik test rejimində fəaliyyət göstərən sayta edilən sifarişlərin məkandan asılı olaraq çatdırılma qiymətləri fərqli olacaq. Gün ərzində qəbul olunan istəklərə nəzərən demək olar ki, onlayn bazarlıq alıcıların ürəyincədir. Paytaxt üzrə xüsusi zonalar müəyyənləşdiriləcək. Bu satış mərkəzinin yaxınlığına görə müəyyənləşdiriləcək və məsafəyə görə çatdırılma qiyməti müəyyənləşdiriləcək. Saytda bu zonalar açıq şəkildə yerləşdiriləcək. Vətəndaşlar özləri öz ünvanlarını orada görərək, qeyd edərək aldıqları məhsulun üzərinə nə qədər çatdırılma xidmətinin, çatdırılma haqqının gələcəyini özləri əvvəlcədən müəyyənləşdirə biləcəklər. Kənd təsərrüfatında innovativ texnologiyanın tətbiqi bu sahənin inkişafı ilə yanaşı fermerlərə də məhsullarını bazara rahat şəkildə çıxarmaları üçün yaxşı imkanlar yaradır. Bəli, sağlam qidalanmaq lazımdır ki, sağlam yaşayasan. Əsas budur. Ona görə də yaxşı olar ki, elə yerli məhsullardan, yerli meyvə tərəvəzdən istifadə daha məqsədə uyğun hesab olunur. Çünki bilirik ki, bu bizimdir. Bu yerlidir. Ona görə də sağlam yaşamaq üçün üstünlük verilməlidir yerli məhsullar. Bəli. 1989-cu ildən etibarən 17 aprel Ümumdünya Hemofiliya Günü kimi qeyd edilir. Həmin gün bu xəstəlikdən əziyyət çəkən insanların problemləri diqqətə çatdırılır. Onların həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı mühüm təkliflər irəli sürülür. Qeyd edək ki, hemofiliya qanın laxtalanma xüsusiyyətinin pozulması ilə xarakterizə olunan irsi xəstəlikdir. Bəs Azərbaycanda hemofiliyalı xəstələrin sayı nə qədərdir? Onların diaqnostikası necə aparılır, müalicəsi necə aparılır? Bu barədə daha ətraflı studiyamızın qonağı danışacaq. Qonağımız hemofiliyalı xəstələrin Respublika Assosiasiyasının sədri Gülnarə Hüseynovadır. Xoş gəlmisiniz Gülnarə xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz Gülnarə xanım. Gülnarə xanım, gəlin elə ilk öncə danışaq. Hemofiliyalı xəstələrin Azərbaycandakı faizindən nə qədər ümumiyyətlə belə xəstələr Azərbaycanda? İlk olaraq sizə öz minnətdarlığımı bildirirəm ki, bu problemə diqqət yetirmisiniz. Əlbəttə, Azərbaycanda rəsmi statistikaya görə 1600 bugün üçün 1633 nəfər hemofiliya və digər qanda laxtalanma xüsusiyyəti pozuntuları ilə olan vətəndaşlarımız var. Və deyim sizə ki, diaqnostika 2006-cı ildən daha dəqiq aparılır. Çünki yeni cihazlar vasitəsilə dəqiq diaqnostika çox vacibdir. Çünki hemofiliya bir neçə laxtalanma faktoru, yəni zülalların çatışmazlığı ilə müşahidə olunur. Yəni, əgər qanda bir zülal çatmırsa, qanın laxtalanma prosesində, deməli, burada laxtalanmadan söhbət gedə bilmir. Və həm də ki, zülalların, yəni faktorların təyini və onların keyfiyyəti və miqdarı təyin olunmalıdır. Miqdarından və keyfiyyətindən artıq biz hemofiliyanın ağır, yüngül və orta ağırlığını dəqiq müəyyən edə bilərik. Bu çox vacibdir. Çünki Azərbaycanda hal-hazırda 2006-cı ildən dövlətin büdcə hesabına dərman preparatları alınır və bu dərman preparatları, məsələn, bir zülal 8-ci faktordur ki, çatmır. Bu məhz 8-ci əvəz olunan 8-ci faktor müalicədə istifadə olmalıdır. Əgər 9-cu faktor çatmırsa, deməli 9-cu. Biz, məsələn, 9-cu faktor preparatını 8-ci faktorun çatışmazlığına istifadə edə bilmərik. Çünki bu heç bir öz nəticəsini verə bilməz. Ona görə də diaqnostika, sonra da dəqiq diaqnostikadan sonra müalicə keyfiyyətli bir nəticəyə gətirib çıxardır. Gülnarə xanım, maraqlıdır. Bu hemofiliya xəstələrinin o əlamətləri nədən ibarətdir? Məsələn, o necə şübhələnir, gəlir həkimə müraciət edir və diaqnoz necə qoyulur? Dediyim faktor preparatları həmən o çox bahalı müalicədir, sizə deyim. Yəni, qeyd etmək istəyirəm bunu.
əgər o faktor preparatları olmasa, deməli hemofiliyalı insan yataq rejiminə məhkum olur. Yəni burada artıq laxtalanma tamamilə olmadığına görə oynaqlara qan sızmaları olur, daxili orqanlara qan sızma olur və bu da gətirib ağır dərəcəli əlilliyə gətirib çıxardır. Əvəz edici terapiya artıq sağlam vətəndaş əldə edə bilir. Yəni insan sağlam həyat tərzi sürür. Yəni sadəcə bir zülalın çatışmazlığından aradan qaldırırıq və damar daxilinə o zülalı biz əgər yeridiriksə, artıq insan sağlam həyat tərzi sürür. Lakin bu bir dəfəlik terapiya deyil, bir dəfəlik müalicə deyil. Bu ömür boyu sürən müalicədir. Amma son vaxtlar, hələ bizim üçün tezdir bu haqda danışmaq, amma yenə də dünyada alimlər artıq gen terapiyasına nail olublar ki, tamamilə hemofiliyadan qurtula bilər insan, hemofiliyalı insan, tamamilə. Yəni, Günar xan, diqqətimi çəkdi, bu genetik gələn xəstəliklərə də mi sirayət eləyəcək, yoxsa sadəcə hemofiliyalı xəstəlik? Hemofiliya ilə genetik xəstəlikdir. Bildim, onu demirəm. Yəni, hemofiliya genetikdir, bunun müalicəsini axır, yəni genetikanı müalicə etməklə tapıblar. Bu, digər irsi xəstəliklərə də aiddir mi? Xeyr, bir çox xəstəliklər gen mühəndisliyi ilə sağala bilər. Amma hemofiliya hal-hazırda, mən sizə deyim ki, Amerikada və İngiltərədə artıq belə bir insanlar var ki, tamamilə hemofiliyadan qurtulublar. Və inşallah vaxt gələcək bizim də uşaqlarımız bu hemofiliyadan qurtulacaq. Və mən sizə deyim ki, keçən il belə bir konferans oldu, beynəlxalq konferansımız oldu və həmin konferansda da İngiltərənin Oxford professorları bu haqda danışdılar və hətta həmin o hemofiliyadan gen mühəndisliyi ilə qurtulan bir gənci də bizə, necə deyim sizə, o da bizi qonaq qismində dəvət etdilər və elə bilirəm ki, yaxın gələcəkdə bu mütləq ki, baş verəcək bütün dünyada. Sadəcə hal-hazırda biz dərman preparatları ilə yetərincə təmin edilməliyik ki, oynaq daxilinə qan sızmalara biz məruz qalmayaq. Çünki əgər oynaq daxilinə qan sızmalara uşaqlarımız məruz qalsa, əlillikdən qurtula bilməzdir. Ola bilər hemofiliyadan qurtulsunlar, yəni tamamilə sağalsınlar, amma oynaq daxilində olan qan axmalar əzələlərin atrofiyasına gətirib çıxarır, sonra sümüklərin deformasiyasına gətirir. Günlər xan, hemofiliyalı xəstələrə kimlər arasında daha çox rast gəlinir? Yəni, səhv etmirəmsə, kişilər arasında bu faiz daha çoxdur. Bəli, amma bir mənbədən oxuduğum qədər ilə bu uşaqlarda da rast gəlinir. Axı, genetik bir faktordur bu. Bəli, əlbəttə. Yəni, bu faiz nə qədər? Əlbəttə. Niyə məhz kişilərdə daha çoxdur? Bilirsiniz, hemofiliya deməli gen hemofiliya geni qadınların X xromosomunda yerləşir və qadınlar bu adətən bu xəstəlikdən əziyyət çəkmirlər, yəni qanaxmalara məruz qalmırlar. Amma ki oğlan uşaqlarına ötürürlər. X xromosom, yəni ilişikli hemofiliya geni ilə X xromosom əgər sağlam kişinin Y xromosomu ilə birləşirsə, bu artıq oğlan uşağı hemofiliya ilə doğulur. Amma X ilişikli genlə ilişikli xromosom oğlan, yəni kişinin X xromosomu ilə birləşirsə, burada artıq daşıyıcı qız anadan olur. Və əlbəttə ki, tibbi genetik laboratoriyada böyük əhəmiyyət kəsb eləyir ki, belə bir hadisələrin qarşısının alınmasına böyük təkan verə bilər. Günar xan, dedik ki, bu irsi xəstəlikdir. Bəli. Tutaq ki, hansısa bir nəsildə də, irsdə bu yoxdur. Bəli. Sonradan o başlaya bilərmi? Yəni, indən sonraki nəsilləri. Bu necə qazanıla bilər ki? Bilirsiniz necə? Məsələn, əgər ulu babalarda hemofiliya varsa və bir neçə nəsil bu hemofiliyadan hemofiliyanı görməyib. Məsələn, görməyib. Bilirsiniz, niyə görməyib? Çünki orada 50% deməli, ehtimal var ki, sağlam uşaqlar da doğulur. Sağlam uşaqlar ona görə də burada püşk atma kimi bir şeydir. 50% məsələn, ailədə
sağlam uşaq da doğula bilər, hemofiliyalı uşaq da doğula bilər. Və bir, bu bir, necə deyim siz, bir bəxt kimi bir şeydir ki, ola bilər o ailənin bəxtinə hemofiliya düşməyib. Amma elə ailələr var ki, məsələn, 4 oğlu var, 4 oğlunun 4-ü də hemofiliyadan əziyyət çəkir. Belə də olur. Gülnar xanım, elə övladlara toxunmuşkən bir sualı da verim. Əminəm ki, gənc hemofiliyalı xəstə xanımlar var ki, onları bu sual maraqlandırır. Hemofiliyalı gənc xanımlarımız ana ola bilərmi? Bu onlara mani olmur ki, uşağa keçmə riski nə qədərdir? Bilirsiniz, məhz gənc xanımlardan danışım ki, ümumiyyətlə xanımlardan danışım ki, bundan daha çox əziyyət çəkirlər. Çünki burada tək faktor çatışmazlığı deyil. Digər trombositlərin düzgün funksiya etməməkləri də üzə çıxır ki, bu da əlbəttə ki, bizim xanımlara böyük bir faciə ilə də rast gələnə bilər. Və mən sizə deyim ki, əgər adekvat, yəni müalicə olsa, onlar ana da olurlar. Və sizə deyim ki, yəni həyat tərzi də sağlam ola bilər. Bəli, təşəkkür edirik. Siz sağ olun. Studiyamıza gəldiniz, sualları cavabladınız. Çox sağ olun. Minnətdarıq sizə. Təşəkkür edirik. Biz də əziz tamaşaçılarımız sizə xəstəlikdən uzaq olmaq arzu edirik və ab havamız hər zaman sağlam olsun deyirik. Ab hava. Ab hava demişkən, hava haqqında məlumatımız var ki, bugün hava necə olacaq? Salam, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Proqnoz Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdıracaq. Ordubad, Culfa, Naxçıvan, Şahbuz şəhərlərində havanın temperaturu gündüz saatlarda 14-18, gecə isə 8-9 dərəcə olacaq. Bu ərazilərimizə yağmurlu hava hökm sürəcək. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən və Gədəbəydə havanın temperaturu gündüz saatlarda 6-10, gecə isə 2-6 dərəcə olacaq. Qərb bölgəsində yağmurlu hava hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboy, Ağdam, Füzuli, Cəbrayılda havanın temperaturu gündüz saatlarda 14-17, gecə isə 11-7 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsuda havanın temperaturu gündüz saatlarda 13-15, gecə isə 8-10 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz saatlarda 8-16, gecə isə 5-11 dərəcə olacaq. Mərkəz Aran bölgəsində yağmurlu hava hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdar, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə temperaturun gündüz 18-21, gecə isə 10-13 dərəcəyə kimi dəyişəcəyi deyilir. Masallı, Lənkəran, Astara, Lirik və Yardımlıda havanın temperaturu gündüz saatlarda 13-19, gecə isə 7-12 dərəcə olacaq. Gəncədə yağmurlu hava müşahidə olunacaq. Havanın temperaturu gündüz 16, gecə isə 10 dərəcə olacaq. Bakı və Abşeron yarımadasında Sumqayıtda havanın temperaturu gündüz 15, gecə 11 dərəcə olacaq. Paytaxtımızda yağmurlu hava müşahidə olunacaq. Ara bir gücənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu gündüz 16, gecə 11 dərəcə olacaq. Belə hava haqqında məlumat aldı. Sağ olun, salamat qalın. Baxdıqca baxılan kanala baxmağa davam edin. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 92 qəpiyə, 1 ingilis funtu 2 manat 22 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 bareli 73 dollar 50 sentə, qızılın 1 unsiyası 2184 manat 31 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 42 qəpiyədir. Əsas qruplardan olan vətəndaşların rifah halının yaxşılaşdırılması məqsədi ilə 9 sosial müavinət və bir sıra təqaüdlərin məbləği əhəmiyyətli dərəcədə artırılıb. Bu artımda hansı sosial müavinətlər nəzərdə tutulur, təqaüdlərdə neçə faiz artım olacaq? Bundan əlavə qeyd etməliyik ki, ölkə başçısının qərarı ilə 2 yeni növ təqaüd də təsis edilib. Bu, hansı təqaüddür? Bütün bu suallarımızı cavablandırması üçün studiyamıza qonaq dəvət etmişik. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin pensiya siyasəti və fərdi uçota
Nəzarət Şöbəsinin müdür müavini Babək Hüseynovdur. Xoş gəlmisiniz Babək bəy. Sabahınız xeyir olsun. Sağ olasın. Babək bəy, qeyd etdik ki, 9 sosial müavinət və bir sıra təqaüdlərin məbləği artacaq. Bu kimlərə aiddir? Məbləğlər neçə faiz artıb? Bu barədə istərdiyi ətraflı danışasınız. Deməli, əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində növbəti bir addım atılmışdır. Cənab Prezident tərəfindən 2019-cu ilin 15 aprel tarixli müxtəlif fərman sərəncamları ilə 9 növ müavinətlərin Azərbaycan Respublikası Prezidentinin 3 növünün məbləğləri artırılmış və 2 yeni növ təqaüd təsis edilmişdir. Məbləğləri artırılmış müavinətlər, əlilliyə görə verilən sosial müavinətlər, ailə başçısını itirməyə görə verilən müavinətlər, sağlam imkanları məhdud uşaqlara verilən müavinətlər, yaşa görə sosial müavinətlər, 5-dən çox uşaq olan qadınlara verilən müavinətlər, müddətli hərbi xidmətdə olan şəxslərin uşaqlarına verilən müavinətlər, bir dəfəlik müavinətlərdən uşağın doğulmasına görə verilən müavinət, dəfn üçün verilən müavinət, eyni zamanda aylıq müavinət olan yaşa görə verilən müavinətdir. Prezident təqaüdlərindən isə müharibə və 1990-cı il 20 yanvar hadisələrlə əlaqədar əlilliyi olan şəxslərə verilən prezident təqaüdləri 1, 2, 3-cü dərəcəli əlilliyə görə artırılaraq müvafiq olaraq 250, 230 və 210 manata çatdırılmışdır. Böyük Vətən müharibəsi iştirakçılarına verilən prezident təqaüdü məbləği artırılaraq 121 manatdan 150 manata çatdırılmışdır. Bəli, Babək müəllim, ölkə başçısının qərarı ilə 2 yeni növ təqaüd də təsis edilib. Bəli. Bu hansı təqaüdlər? Yeni təqaüdlər, deməli, birinci dərəcəli əlilliyi olan şəxslərə və 18 yaşındakı sağlam imkanlılıq məhdud uşaqlara qulluq edən şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüd təsis edilmişdir. Bu o deməkdir ki, ailədə birinci dərəcəli əlillərin sayından və yaxud sağlam imkanları məhdud olan uşaqların sayından asılı olmayaraq hər biri üçün onlara qulluq edən şəxslərə 50 manat məbləğində aylıq əsaslarla təqaüd ödəniləcəkdir. Aprelin 1-i tarixlərdəki belə bir təqaüd və yaxud müavinət yox idi. Aprelin 1-dən etibarən birinci dərəcəli əlillər və qeyd etdiyim kimi həmin o uşaqlara, sağlam imkanları məhdud uşaqlara qulluq edən şəxslərə ödəniləcək əmək pensiyasının, sığorta hissəsinin qulluq əlavəsinin əvəzinə. Yəni, bu ilk dəfədir məbləğ əlillərin və uşaqların sayından asılı olmayaraq ödəniləcək. Digər təqaüd isə müharibə veteranlarının Azərbaycan Respublikası Prezidentinin təqaüdüdür. Bu təqaüd təsis edilənə qədər əmək pensiyası almaq hüququ olmayan, yəni sosial müavinət kimi ödənilirdi və bir qisim müharibə veteranlarımız bu onlara verilən bu güzəştlərdən yəni hər hansısa bir müavinət və yaxud təqaüd onlar almırdılar. Artıq bir düzən gətirildi, sosial müavinət ləğv edildi. Yəni işləyib işləməməsindən, əmək pensiyası alıb almamasından asılı olmayaraq bütün müharibə veteranlarımıza aylıq əsaslarla aprelin 1-dən etibarən 80 manat məbləğində prezident təqaüdü təyin edilərək ödəniləcəkdir. Bəli. Babək bəy, biz dünəndən anons edirik ki, bugün qonağımız siz olacaqsınız və ona görə də tamaşaçılarımızdan dayanmadan suallar gəlir və o sualların içində ən aktualı bu oldu ki, bu birinci dərəcə əlilliyi olan şəxslərə yardım edən şəxslərə 50 manat pul ayrılacaq. Bəli. Bu məbləği almaq üçün həmin şəxslər özləri mi müraciət etməlidirlər? Hansı sənədlər lazım olacaq və hara müraciət etsinlər? Qeyd edilən həmin təqaüdün təsis edilməsi ilə bağlı verilən fərmanda təqaüdün təyin edilib ödənilmə şərtlərini özündə əks etdirən qaydaların bir ay müddətində hazırlanıb, yəni təsdiq edilməsi nəzərdə tutulub, belə bir tapşırıq verilibdir. Artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən qeyd edilən qaydalar hazırdır. Yaxın günlərdə təsdiq edilmək üçün Mərkəzi İcra Hakimiyyət orqanlarına təqdim ediləcəkdir. Qaydalara əsasən, yəni sağlam imkanları məhdud uşaqlara münasibətdə bu asandır. Çünki zaten həmin uşaqların qəyyumlarına müavinət ödənilir. Onların da müavinəti bir daha qeyd edim 82 manatdan 150 manata çatdırılıb. Həm qəyyum kimi müəyyən edilibdirsə, elə həmin şəxsin özünə 50 manat məbləğində prezident təqaüd ödəniləcək. Ancaq birinci qrup 50 olan şəxslərdə onların öz ərizələri əsasında yaxın qohumlarından onlarla bir ünvanda yaşayan bir nəfər seçiləcəkdir ki, bu şəxs mənə qulluq edir. Yəni birinci qrupun birinci dərəcəli əlilliyi olan şəxsin arzusu, iradəsi burada qeydə alınacaq. Onun təqdim etdiyi şəxsin sənədləri ilə rayon şəhər Dövlət Sosial Müdafiə Fondunun rayon şəhər şöbələrinə müraciət edir. Həmin qulluq edən şəxs üçün təqaüd tərtib edilir və ödəniş həmin şəxs üçün həyata keçirilir. Babək müəllim, bizə bir müraciətdə daxil olub. Tutaq ki, birinci qrup 50
əlilliyi olan rayon qeydiyyatıdır. Bəli. Amma onu himayəyə götürən tutaq ki, bacısıdır. Bəli. Bacısı Bakı şəhər qeydiyyatıdır. Bəli. Belə olan halda rayon sosial müdafiə fonduna müraciət olunmalıdır, yoxsa paytaxtda bu prosedurdan keçə bilərlər mi? O prosedurlar hər biri qaydalarda nəzərə alınacaqdır. Burada nəzərə almaq lazımdır ki, qulluq edən şəxsə ödənilir və qulluq edən şəxs bir ünvanda, eyni ünvanda yaşayırlar ki, bir rayon ərazisində yaşayırlar ki, sözsüz ki, ona qulluq edir. Yəni, biri rayonda, biri şəhərdə yaşayıb ona qulluq göstərə bilməz. Bu şərtlər həmçinin nəzərə alınmaqla çətinlik yaradılmadan yaxın zamanlarda bu təqaüd üçün müraciət avtomatlaşdırılacaq. Ümumiyyətlə, onun getmək əhalinin Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinə getmək ehtiyacı olmayacaq. Bu qaydalarda hamısının öz əksini tapacaq ki, həmin o əlilliyi olan şəxslər və yaxud ona qulluq edən şəxslər əlavə bir çətinliklə üzləşməsinlər. Yaşadıkları ərazi üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsinə müraciət etməklə təqaüd onlara təsis ediləcək. Amma belə müraciət var ki, bəli. Əlilliyi olan şəxs rayon qeydiyyatıdır. Fərq etmir orada. Əlilliyi olan şəxs rayon qeydiyyatı olsa belə, aha, o faktiki Bakı şəhərində yaşayırsa, yəni ölkə daxili miqrasiyadır, ona yaşayış yeri üzrə təyin edilib ödənəcək. Biz onu yəni rayona göndərilməyəcəkdir, belə deyək. Mahbək bəy, bir aktual sual da budur ki, uşağın anadan olmasına görə müavinətlər nə qədər artırılıb və çox uşaqlı ailələrdə bir uşağa müavinət nə qədər tərtib olunub? Bəli. Bildirdiyim kimi, uşağın doğulmasına görə verilən bir dəfəlik müavinətin də məbləği artırılıb. Əvvəlcə, aprelin 1-nə dək bu müavinət 109 manat idisə, artıq aprelin 1-dən etibarən anadan olan uşaqlara münasibətdə 200 manat məbləğində bu müavinət ödəniləcəkdir yaşayış yeri üzrə. Və orada əsas müavinətlərin onsuz da zaten bir çoxunun artımı, yəni artıq müşahidə olan müavinətlər uşaqlara münasibətdədir. Burada həm 5-dən çox uşaq olan qadınlar uşaqlar üçün nəzərə tutulub. Hər müddətli, uşağa görə. Deyəcəm onu. Müddətdə hərbi xidmətdə olanların uşaqlarına və ailə başçısını itirən, yəni o müavinətdə də çox alıcıları, benefisiyarlar uşaqlardır. 5-dən çox uşağı olan qadınlara verilən müavinətlərin məbləği 33 manatdan 55 manata çatdırılıbdır. Yəni aprel ayının 1-dən etibarən onlar aylıq əsaslarla ödənilirdi, müavinət artdı və aprel ayından həmin məbləği alacaqlar, 55 manat hər uşağa görə. Aprel ayının artıq sonlarına yaxınlaşırıq. Yəni bu məsələn artıq müavinət alanda onların kartına oturacaq mı? Belə deyək, Loru dilinə desə, karta pul oturacaq mı? Bəli, aylıq alınan bütün müavinətlər heç bir yerə getməyə, müraciət etməyə ehtiyacı yoxdur. Sistem tərəfindən avtomatlaşdırılmış qaydada artırılmış müavinətlər aprel ayı ərzində bütün vətəndaşlarımıza ödəniləcəkdir. Yeni təsis edilmiş prezident təqaüdləri ilə bağlı o hüququn müəyyən edilməsi üçün ərizə ilə müraciət olmalıdır. Cari ay ərzində həmin müraciətlər də qeyd alınacaq. Əgər o təqaüdlər may ayında ödənilsə belə, aprel daxil olmaqla 2 aylıq ödəniş olacaq. Amma ümumilikdə müavinətlərin hər biri bu ay ərzində öz benefisiyalarına çatdırılacaq artırılmış məbləğlərlə. Çox sağ olun, Babək bəy. Təşəkkür edirik suallarımıza ətraflı cavablandırdığınız üçün. Bəli, studiyamıza gəldiniz. Məncə tamaşaçılarımız qaranlıq qalan o yaranan suallara cavab tapdılar və aydınlıq gətirildi hər şey. Minnətdarıq, var olasınız. ATV Səhər isə davam edir əziz tamaşaçılarımız. Artıq 8 ildir keçirilən Avropa Qızlar Olimpiadasına bir neçə ildir Azərbaycan da qatılır. Elə bu ildə qatılıb, ölkəmizi bu olimpiadada bir neçə məktəbli təmsil edib. İndi sizə bir məktəblini təqdim edəcəyik ki, 13 yaşlı bu qız ölkəmizə həmin olimpiadadan ilk medalı gətirib. Və fəxirlə demək olar ki, o yaşıtları ilə müqayisədə bir ilkə imza atıb, hələ 7 yaşından riyazi məsələləri həll etməyi bacaran həm yerlimizi gəlin birlikdə tanıyaq. Ukraynanın Kiyev şəhərində 8-ci Avropa Qızlar Riyaziyyat Olimpiadası keçirilib. Olimpiadada Avropa ölkələri ilə yanaşı Amerika Birləşmiş Ştatları, Kanada, Avstraliya və digər ölkələrin məktəbləri iştirak edib. Ölkəmiz bu olimpiadada 3 məktəbli ilə təmsil olunub. Mötəbər bilik yarışında Bakı şəhər 257 nömrəli tam orta məktəbin 7-ci sinif şagirdi Fidan Qarayeva bürünc medal qazanıb. Fizika, riyaziyyat və informatika təmayüllü liseyin 10-cu sinif şagirdləri Zəhra Bayramlı və Şəms Əliyeva isə olimpiadanın xüsusi mükafatı olan həvəsləndirici sertifikatı görülüblər. Hər gün 6 saat məşğul oluram riyaziyyatla. 2 həftə keçirildi Ukraynada. Orada 2 gün imtahan verirdi. Və hər gündə 3 dənə məsələ verirdilər. Və 4 saat yarım verirdilər işləməyə həllə. Məsələni bir saat eləyirdim, sonra həllini yazırdım.
Gələn il gümüş almaq istəyirəm. Azərbaycana qızıl medalla qayıtmaq istəyirəm. Qızı ilə qürur duyduğunu deyən atası Mübariz Qarayev deyir ki, yarışda Fidan təkcə öz həmyaşıdları ilə deyil, gənclərlə də rəqib olub. Fidanın riyaziyyata marağını və onda olan istedadı təxminən Fidanın 7-8 yaşı olanda hiss elədim. Deməli, ona elə-belə kök almaq öyrədirdim, ədətlərdən kök almaq. Gördüm ki, bu hər şeyi başa düşür və asanlıqla qəbul edir. Elə 8 yaşı olanda artıq kvadrat tənliyini edirdi və sonra ona başladım olimpiyadaya aid məsələlər öyrətməyə. İndiyənə qədər Avropa ölkələrindən 13 yaşında medal alan tək Fidan olubdur bu vaxta qədər. Məsələlər də orada adi məsələlər deyil. Məsəl üçün, məsələ var ki, 11 səhvəlik həll. Məsələni 11 səhviyə həll edir. Fidan Qarayevanın riyaziyyat müəllimi Zinfira Hüseynovanın sözlərinə görə, şagirdinin məsələləri həll edərkən özünə məxsus yanaşma tərzi var. O çox sürətlidir, bütün verilən tapşırıqları tez yerinə yetirir, bacarıqlı qızdır. İstəyərdim ki, gələcəkdə də bu bacarığın davam etdirsin, elə riyaziyyat tərəfə yönlənsə daha yaxşı olardı, çünki onun intellekti də çox yaxşı inkişaf edib. İlk dəfə 2012-ci ildə İngiltərədə təşkil olunan Avropa Qızlar Riyaziyyat Olimpiyadası məktəbli qızlar arasında keçirilən bilik yarışıdır. Azərbaycan məktəbləri 4-cü dəfədir ki, bu yarışmada iştirak edirlər. Nəhəng Titanik gəmisinin batmasından bir əsrdən çox vaxt keçsə də, onun faciəli şəkildə Atlantik sularına necə qərq olması məsələsində bir sıra suallar hələ də tam aydınlaşdırılmayıb. Ələxsus, bu gəmidə daşınan qiymətli sənət inciləri, tarixi eksponatlar və zinət əşyalarının aqibəti və bu əşyaların gəminin batmasında mistik rolu hər kəs maraqlandırır. Bu barədə bir maraqlı faktı da Livanlı yazıçı öz məşhur əsərində qeyd edir. Daha ətraflı sıradakı reportajımızla. Livanlı yazıçı Amin Maluf Səmərqənd əsərində 11-ci əsr alimi, filosof və şair Ömər Xəyyamın məşhur Rübailər kitabının yeganə əlyazmasının 1912-ci ildə Titanik gəmisində sulara qərq olunmasının təfərrüatlarından bəhs edir. Qeyd edilir ki, Benjamin adlı amerikalı tədqiqatçı jurnalist söz gedən əlyazmanın axtarışlarına çıxaraq İrana gəlir və burada İran şahının nəvəsi ilə tanış olur. Əslində, onların arasında bir sevgi bağı da yaranır. Axırda ən son nəticədə qərara gəlirlər ki, bu kitabı da götürək, gedək Amerikaya, həm öz yeni həyatımızı quraq orada, həm də ki, bu dəyərli xəzinə bizim əlimizdə olsun. Və aydındır ki, onlar nəyə minirlər? Titanik gəmisinə və Titanik batanda bütün bu dəyərli əşyaların içində Ömər Xəyyamın yeganə əlyazması da batır. Ömər Xəyyamın rübailəri qərbdən, Amerikadan gəlmiş bir insanın axtarışlarının nəticəsində tapılır. Amma o əsərlərin yazılması da şərq mühitinin, şərq insanının, şərq hökmdarının istəyi idi. Deməli, o şərq üçün də qiymətlidir, sonra onun axtarışında olan qərb üçün də qiymətlidir. Və göstərir ki, o bir yazıcı kimi, mütəfəkkir kimi göstərir ki, dünyalı dəyərləri şərqə və qərbə bölmək olmaz. Ömər Xəyyamın Rübailər kitabının nəhəng gəmidə sulara qərq olması faktına dair məlumatlar ayrı-ayrı faktlarda kütləvi informasiya vasitələrində də yer alıb. Lakin bunun Rübailər kitabının ilkin əlyazması olmadığı qeyd edilir. Bəzi mənbələrə görə gəmidə itən 1860-cı ildə İngilis şairi Edward Fitzgerald tərəfindən tərcümə olunmuş və İngiltərənin tanınmış Henry Sutherland kitab evinin sifarişi ilə tərtib olunmuş əlyazma nüsxəsidir. Fitzgerald adlı İngilis tərcüməçisi bu əsəri bu rübailərdən bir qismini tərcümə edir. Görür ki, çoxları tərəfindən çox gözəl qəbul olundu. İkinci dəfədə biraz əlavə edir, üçüncü dəfədə biraz əlavə edir və o zamana can öz adını yazmır. Dördüncü dəfə isə böyük bir tərcümə kitabı yazır və onun içində qeyd edir ki, tərcüməçi Fitzgeralddır. Doğrudan da Fitzgerald Ömər Xəyyamı tərcümə eləməklə özü məşhurlaşır. İndi araşdırırlar, hələ də araşdırırlar. Hətta deyirlər ki, kitabın özü, yəni kağızı solsa da itsə də belə, çünki o daşqaşlarla bəzədilmişdir və təxminən təkcə o daşqaşlara görə kitabın bir 120 min dolar civarında onun dəyəri var. Qeyd edək ki, 1987-2002-ci illərdə Amerikanın RMC Titanic şirkəti okeanın dibində çürməkdə olan gəmiyə 6 dəfə ekspedisiya təşkil edib. Cəmi 11 milyon dollara başa gələn bu ekspedisiyalar zamanı gəmidən suyun üzünə ümumi dəyəri 110 milyon dollar dəyərində 6000-dən çox əşya çıxarılıb. Lakin Ömər Xəyyamın qiymətli əlyazmaları bu əşyalar içində olmayıb.
ATV Xəbərin saat 9-a olan buraxılışını təqdim edirik. Masallı rayonunun Masallı Köhnə Alvadı, Təzə Alvadı, Güllütəpə, Əmir Türbə, Yeni Zuvand avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Prezident İlham Əliyev sərəncam imzalayıb. Avtomobil yolunun tikintisi məqsədi ilə dövlət büdcəsindən 6 milyon 800 min manat ayrılıb. Prezident İlham Əliyev Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdad Amreyevi qəbul edib. Dövlət başçısı Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının təsis olunması ilə əlaqədar 10 il bundan əvvəl Naxçıvanda keçirilmiş əlamətdar zirvə görüşünü məmnunluqla xatırlayaraq, ötən müddət ərzində bu təşkilatın gücləndiyini və vacib beynəlxalq quruma çevrildiyini vurğulayıb. Qonaq şuranın 10 il əvvəl məhz Türk dünyasının böyük oğlu, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin doğulduğu Naxçıvanda, Azərbaycan torpağında təsis edilməsi bu təşkilata xüsusi mahiyyət verdiyini diqqətə çatdırıb. O, şuranın təsis olunmasının 10 illiyi münasibəti ilə növbəti zirvə toplantısına bu ilin payızında Azərbaycanın ev sahibliyi edəcəyini vurğulayaraq, bu toplantının da yüksək səviyyədə təşkil olunacağına əminliyini ifadə edib. Fransanın və dünyanın mədəni irs incilərindən biri olan Paris Notre-Dame kilsəsində baş verən yanğınla bağlı dərindən kədərləndim. Bu fikri Azərbaycan Prezidenti İlham Əliyev özünün Twitter səhifəsində yazıb. Ümid edirəm ki, abidə qısa müddət ərzində bərpa olunaraq yenidən bəşəriyyətə qaytarılacaq deyə dövlət başçısı qeyd edib. Quba Susay Xınalıq istiqamətində yeni yolun sırada xarici xəbərlərimiz var. Parisin simvollarından hesab olunan Notre-Dame kilsəsinin bərpası 5 il müddətində başa çatdırılacaq. Bu haqda məlumatı Fransa Prezidenti Emmanuel Macron verib. O, xalqa müraciəti zamanı bildirib ki, tarixi abidənin restavrasiyası üçün bütün lazımi tədbirlər görüləcək. Bu arada Rusiya Prezidenti Vladimir Putin Fransalı həmkarı Emmanuel Macrona Notre-Dame kilsəsinin bərpası üçün ən yaxşı rusiyalı mütəxəssislərin köməyini təklif edib. Bu barədə Kremlin rəsmi saytında məlumat dərc olunub. Notre-Dame kilsəsini Fransanın tarixi simvolu, Avropa və dünya mədəniyyətinin qiymətsiz xəzinəsi, ən əhəmiyyətli xristiyan abidələrindən biri adlandırılan Putin, Parisdə baş vermiş hadisənin rusiyalıların qəlbində ağrıya səbəb olduğunu deyib. Qeyd edək ki, aprelin 15-də saat 18:50-də baş vermiş güclü yanğın nəticəsində Notre-Dame kilsəsinin böyük hissəsi sıradan çıxıb. Hadisə zamanı 2 polis və 1 yanğın söndürən yüngül xəsarət alıb. Pakistanın qərbindəki Mastung şəhərində mikroavtobusun yük maşını ilə toqquşması nəticəsində azı 11 nəfər həyatını itirib. 7 nəfər isə ağır xəsarətlərlə xəstəxanaya çatdırılıb. Pakistan polisinin verdiyi məlumata görə, hadisə zamanı ölənlərin əksəriyyəti qadın və uşaqlardır. İlkin ehtimallara görə hadisəyə yük avtomobili sürücüsünün sürət həddini aşması və yol hərəkəti qaydalarına əməl etməməsi səbəb olub. Çilidə kiçik mühərrikli təyyarənin evə çırpılması nəticəsində azı 6 nəfər həyatını itirib. Arxipelagos avia şirkətinin təyyarəsi Los Lagos regionunda uçuş yerinə yetirərkən təyyarə qəfildən yerə doğru hərəkət etməyə başlayıb. İdarə etməni itirən pilot təyyarəni Puerto Montt şəhərində yaşayış məntəqələrindən birində yerə endirməyə çalışsa da buna müvəffəq ola bilməyib. Təyyarə evlərdən birinə çırpıldıqdan sonra alışıb. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında naməlum şəxs bilərəkdən avtomobilini piyadaların üzərinə sürüb hadisə nəticəsində 6 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılardan ikisinin vəziyyəti ağır qiymətləndirilir. Hadisə yerinə yaxın ərazidə yerləşən polis əməkdaşlarının müdaxiləsi ilə sürücünü zərərsizləşdirmək mümkün olub. Hələ ki, onun kimliyi və hadisəni nə üçün törətdiyi barədə heç bir məlumat verilmir. Venesuelanın Nueva Esparta ştatında həbsxanadan məhbuslar kütləvi şəkildə qaçıb. Yerli medianın məlumatına görə onlar silah ələ keçirərək mühafizəçilərə hücum ediblər. Açma zamanı 2 mühafizəçi yaralanıb, məhbuslardan biri ölüb. Mühafizəçilər müqavimət göstərsə də təxminən 60 məhbus qaçmağa müvəffəq olub. Məhkumlar qaçarkən mühafizəçilərin silahlarını da götürüblər. Pakistanın Kəraçi şəhərində ətraf ərazilərdə və Pəncab əyalətində güclü qum fırtınası və leysan yağışlar nəticəsində ölənlərin sayı 25 nəfərə çatıb, 36 nəfər yaralanıb. Güclü külək elektrik dirəklərini və ağacları aşırıb, evlərin dam örtüklərini uçurub. Bəzi ərazilərdə küləklə yanaşı, leysan yağışların başlaması sel və torpaq sürüşmələri ilə nəticələnib, hazırda anomal hava şəraiti davam etdiyi üçün insan itkilərinin arta biləcəyi ehtimal olunur. Güclü küləklər zamanı 9
9 balıqçı da balıqçı qayığı da birlikdə itkin düşüb. Xilas edicilər axtarışlardan sonra onlardan 5-ini xilas etməyə müvəffəq olublar. Digər 4 balıqçının taleyindən isə heç bir xəbər yoxdur. Dünyada ilk üzən atom elektrik stansiyası olacaq. Akademik Lomonosovun birinci enerji blokunun sınaqları başa çatır. RİA Novosti İnformasiya Agentliyinin verdiyi məlumata görə, Akademik Lomonosov enerji bloku layihəsi üzən atom istilik elektrik stansiyasının tərkibində olacaq və 100 min nəfər əhalisi olan şəhəri elektrik enerjisi ilə təmin edə biləcək. Mütəxəssislər bildirirlər ki, enerji blokundan şimal və uzaq şərq rayonlarında istifadə ediləcək. Başlıca məqsəd, ucqarda olan sənaye müəssisələrini, liman şəhərlərini və açıq dənizdə neft-qaz platformalarını elektrik enerjisi ilə təmin etməkdir. Akademik Lomonosov enerji blokunun kompleks sınaqları 2018-ci ilin noyabrında başlayıb, cari ilin payızında onu PYK limanına köçürəcəklər. Enerji bloku orada sıradan çıxmaqla olan Bilibinsk atom elektrik stansiyası və Çaunsk istilik elektrik mərkəzini əvəz edəcək. Sırada məzənnə xəbərimiz var. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 92 qəpiyə, 1 ingilis funtu 2 manat 22 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azerlite markalı neftin 1 bareli 73 dollar 50 sentə, qızılın 1 unsiyası 2184 manat 31 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 42 qəpiyədir. Davam edirik ki, Quba, Susay, Xınalıq istiqamətində yeni yolun tikintisi işləri həyata keçirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə 49 kilometr uzunluğu olan yol 2020-ci ildə təhvil veriləcək. Agentliyin mətbuat katibi Anar Nəcəflinin sözlərinə görə, çətin relyefə malik olan dağlıq ərazilərdən keçən yol 4-cü texniki dərəcəyə uyğun olaraq inşa edilir. Qurumun rəsmisi bildirib ki, Quba, Susay, Xınalıq yolu ümumilikdə 5000 əhalinin yaşadığı 6 yaşayış məntəqəsi birləşdirir. Bu Quba və Xınalıq arasında həm yük daşımanı, həm də sərnişin daşımanı asanlaşmasına gətirib çıxaracaq. Bundan başqa dedim ki, söz gedən avtomobilin tikintisi yerli və xarici turistlərin ərazidə yerləşən istirahət mərkəzləri və yerli tarixi mədəniyyət abidələrlə tanış olmasına da şərait yaratmaqla ərazidə yeni turizm marşrutlarının yaranmasına, o cümlədən mövcud turizm potensialının daha da genişlənməsinə və güclənməsinə şərait yaradacaq. Bəli, biz davam edirik. Studiyamızın qonağı var. Bilirik ki, artıq Formula 1 Azərbaycan Grand Prix-sinə sayılı günlər qalıb və bu ərəfədə şəhərimiz bu yarışa ciddi şəkildə hazırlaşır. Eyni zamanda elə yol nəqliyyat məsələləri də bura aiddir. Təbii hansı ki, yollar? Bakı trekinin, möhtəşəm Bakı trekinin keçdiyi ərazidə həmin yollarda hərəkət müəyyən müddətdə Grand Prix başa çatana qədər məhdudlaşdırılacaq. Bu ilə bağlı studiyamızda qonaq var. Bəli, qonağımız Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəisi Vaqif Əsədovdur. Bizə indi deyəcək ki, görək biz həmin ərəfədə hansı alternativ yollardan istifadə edə biləcəyik. Vaqif bəy, xoş gəlmisiniz. Vaqif müəllim, sabahınız xeyir olsun. Sizin yanınızda bir dənə də qonağımız olacaq. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayev hardasa indilərdə çatacaq. Sabahınız xeyir, xoş gördük və hər zamanki kimi bu gün də yol hərəkəti təhlükəsizliyinə dair təbliğat xarakterli verilişlərin hazırlanmasına və verilişə dəvətinizə görə sizə və kollektivinizə dərin təşəkkürüm bildirim və sözsüz ki, sualınıza cavab olaraq qeyd etməliyəm ki, Formula 1 Grand Prix-si yarışının keçilməsi ilə əlaqəli təbii ki, təhlükəsizliyin təmin edilməsi məqsədi ilə qeyd edilən Bakı halqası, yəni yarışın keçirildiyi marşruta doğru gedən, kəsişən, birləşən və yaxud paralel olan yollardan avtomobillərin hərəkəti məhdudlaşdırılır və istiqamət dəyişdirilir. Yəni, Formula 1 yarışının hansı marşrut üzrə gedəcəyini bir daha xatırladıram. Paytaxtın Azadlıq meydanından başlayaraq Puşkin,
Xəqani, Bülbül, Zərfə Əliyeva, Rəsul Rıza, Əziz Əliyev, Qoşa Qala Qapısı, Gənclər Meydanı, İstiqlaliyyət, Niyazi, Azneft Dairəsi və Dəniz Kənarı Bulvar boyu Neftçilər adlı küçə və prospektlərlə getməsi nəzərdə tutulub ki, buna Bakı halqası deyirlər. Bəli. Deməli, bu istiqamətə gedən yollardan hərəkət məhdudlaşdırır. Yəni, əsasən bu istiqamətə doğru paytaxtın Bayıl və yaxud 20-ci sahə kimin adlandırılan qəsəbələr istiqamətindən avtomobillər hərəkətidir. Yəni, Aznev meydanına doğru konkret bu tədbirin başa çatması ilə əlaqədar tədbir tam başa çatana dək hərəkət məhdudlaşdırılır. 20-sindən yəni, olsuna qədər. Bəli. Ayrıca olaraq hər kəs keçirilən bu möhtəşəm tədbirin ölkə əhəmiyyətli olduğunu nəzərə alıb, yəqin ki, alternativ variantlardan istifadə etməyə üstünlük verməlidir. Yəni, Aznev meydanına doğru, eləcə də Cavanşir körpüsündən Kövkəb Səfərəliyev Üzeyir Hacıbəyov kəsişməsindən, həmsinin 28 may küçəsi ilə Azadlıq, Rəşid Beybutov, Bülbül kəsişmələrindən, eyni zamanda Mehdi Hüseyin, Teymur Elçin və Axundov adına olan park və onun ətrafından, deməli, bu istiqamətlər üzrə avtomobillər yalnız hərəkət istiqaməti üzrə hərəkət edəcəklər. Deməli, 22-ci tarixindən etibarən tədbir tam başa çatana dək qeyd edilən ərazi üzrə istiqamət dəyişdirilir. Deməli, Bayıldan və yaxud 20-ci sahədən bu istiqamət üzrə hərəkət edərək hava limanı, metronun Xətai istiqaməti, Günəşli, Suraxanı və digər istiqamətlər üzrə hərəkət edənlər nə etməlidir? Bayıl qəsəbə daxili yollardan istifadə etməlidir. Bəli. Bayıl qəsəbə daxili yolları, yəni Mikayıl Hüseynov küçəsindən, Neftçi Qurban küçəsindən keçməklə Teymur Elçin, eləcə də Lomonosov küçəsi və digər ərazilərdən keçərək hərəkətini başa çatdıra biləcək və yaxud 20-ci sahə, eləcə də Cənubdan yaxınlaşanlar Bakı-Səlyan yolunun 14-cü kilometrliyindən, yəni Lökbətan dairəsi kimin tanınmış ərazidə 3-cü kənar dairəvi yolla keçərək Yasamal yaxud da Badamdar qəsəbə daxili yollarla hərəkət edə bilir. Ən azından... Əsas odur ki, alternativ yollarımız var. Təbii, təbii. Ən azından Afiyyəddin Cəllov, Yusif Səfərov küçələri kəsişməsindən belə bu istiqamətə doğru hərəkət edənlər də çox güman ki, 28 may Yusif Səfərov küçələri kəsişməsindən yalnız sağa 28 may küçəsi ilə Kövkəb Səfərəliyev adında küçə ilə kəsişməsindən hərəkətini davam etdiriləcək. Yəni, artıq 4-cü ildir bu sahədə xeyli təcrübə toplamışıq. Çox güman ki, bu ildə əvvəlkilər kimi yüksək göstəricilər, yüksək nəticələr əldə edəcək və yeri gəlmişkən verdiyiniz fürsətdən istifadə edib. Əlavə edim ki, Səməd Vurğun küçəsi, Füzuli küçəsi kəsişməsindən, Üzeyir Hacıbəyov küçəsi kəsişməsinə tək iki tərəfli olması planlaşdırılıb. Eyni zamanda paytaxtın Lomonosov küçəsindən Axundov adına parka olan istiqamətində iki tərəfli və həmin ərazidən İstiqlaliyyət küçəsi kəsişməsinə Əhməd Cavad küçəsi də iki tərəfli nəzərdə tutulub ki, bu da yəni yerli əhalinin və yaxud ərazidə hərəkət edənlərin rahatlığını təmin edəcəkdir. Hal-hazırda verdiyiniz fürsətdən istifadə edib bir məlumatı da avtomobil sahiblərinin və sürücülərinin nəzərinə çatdırım. Azadlıq prospekti Zərfə Əliyeva küçəsi kəsişməsindən Neftçilər kəsişməsinə dək olan hissəsi tam bağlanıb. Yəni Formula 1 Grand Prix-si yarışının keçirilməsi ilə bağlı hazırlıq işləri görülür. Eyni zamanda paytaxtın hökumət evi kimi tanınan izibati binasının arxası, yəni Üzeyir Hacıbəyov küçəsi 6 hərəkət zolaqlı avtomobillərin idarə edilməsi üçün nəzərdə tutulub, hal-hazırda həmin ərazi 3 hərəkət zolağına çevrilib. Yəni, bütövlükdə Bakı halqası kimin tanınan ərazi boyu beton maniyələrin olmasını sürücülər nəzərə alıb,
çalışmalıdır ki, həmin istiqamət üzrə hərəkət etməsin. Yəni, bir mənalı həmin ərazidə yaşayanların hərəkətinə şərait yaradılmalıdır. Aha. Vaqif müəllim, o buraxılış vərəqələrinin verilməsində başlanılıb da həmin ərazilərdə yaşayanlar, müəyyən sürücülər var ki, onlara icazə veriləcək. Qısaca təbii ki, olaraq... həmin ərazidə yaşayanlar üçün 3 zonaya bölünür. Aha. Və bu zonalarda yaşayanlar üçün onların mənzil istismar sahələrindən nəqliyyat vasitələrinə dair buraxılışlar veriləcək ki, onlar da günün qaranlı vaxtı bu əraziyə sərbəst daxil ola biləcəklər və əlavə məlumat da tərəfimizdən veriləcəkdir. Vaqif bəy, biz suallarımızı davam etdirəcəyik. Çox maraqlı danışırsınız, söhbətinizi də bölmək istəmirəm. Amma bizim qısa bir fasiləmiz var, ondan sonra studiyamızda olacaq. Diqqətiniz bizdə olsun və ikinci qonağımız da olacaq. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev də qonağımız olacaq. Diqqətiniz bizdə olsun. Bizə yenicə qoşulan tamaşaçılarımızı salamlayırıq. Sabahınız xeyir olsun və biz söhbətimizi studiyamızın qonaqları ilə davam etdiririk. İkinci qonağımız da təşrif buyurdu studiyamıza. Nəhayət gəlib çatdı ikinci qonağımız. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev qonağımızdır. Xoş gəlmişsiniz bir daha və qeyd edək ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəisi Vaqif Əsədovdur. Eyni zamanda qonağımız. Təbliğat bölməsinin rəisi. Yaxşı, təbliğat bölməsinin rəisi Vaqif Əsədovdur. Hər ikinizi bir daha salamlayırıq və biz Vaqif müəllimlə bayaqdan müzakirə aparırıq bu Azərbaycan Qran Prisi, Formula 1 Azərbaycan Qran Prisi ilə bağlı. Vaqif müəllim, hansı yollarda hərəkətin məhdudlaşdırılacağını, hansı müddətə məhdudlaşdırılacağını bağlı ətraflı məlumat verdi. Sizin qurum hansı işlər görür? Yəni, nəqliyyatda hansısa marşrut xətləri dəyişdirilən aydındır. Ümumiyyətlə, bu cür tədbirlər keçirilən zaman Bakı Nəqliyyat Agentliyinin əsas məqsədlərindən biri ictimai nəqliyyatın müntəzəm marşrut xətləri üzrə avtobusların fəaliyyətində fasiləsinin təmin edilməsidir. Təbii ki, bu işdə də biz elə dövlət yol polisi ilə koordinasiyalı iş aparırıq. Hansı yollardakı hərəkət məhdudlaşdırılacaq, təbii həmin yollardan keçən müntəzəm marşrut xətləri üzrə avtobusların da hərəkət intervalında dəyişikliklər olur. Və qeyd etmək istəyirəm ki, Bakı şəhər halqasının əhatə etdiyi küçə və prospektlərdən keçən müntəzəm marşrut xətti üzrə avtobuslar digər nəqliyyat fasilələrinin yönləndirildiyi alternativ küçə və prospektlərdən keçməklə sərnişinlərimizə xidmət göstərəcək. Ümumiyyətlə, müvafiq qurumlarla qurulan koordinasiyalı iş şəklində yollarda hərəkətə məhdudiyyət tətbiq edildiyi günlərdə düşünürəm ki, ictimai nəqliyyatın fəaliyyətində hər hansı bir narahatlıq yaşanmayacaq. Çünki ötən ilin təcrübəsi də bunu deməyə əsas verir. Ötən Grand Prix yarışları zamanı da ictimai nəqliyyatın fəaliyyətində hər hansı bir ciddi narahatlıq müşahidə olunmurdu. Eyni zamanda onu da bildirmək istəyirəm ki, yarışların olduğu günlərdə, yəni ki, 3 günkü yarış olacaq və axşam Milli Parkın ərazisində, Dənizkənar Bulvar ərazisində əyləncə proqramları təşkil edəcək. Bununla əlaqədar olaraq 5, 65 və 53 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslarda gecə saat 3-ə qədər fəaliyyət göstərəcək. Artıq bununla bağlı həmin müntəzəm marşrut xəttləri üzrə sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcılara da göstərişlər verilib. Bütün zəruri tədbirlər görülüb ki, bu ilki Qran Pri yarışlarda paytaxtımızın, ölkəmizin adına layiq şəkildə keçirilsin. Təşəkkür edirəm Mayıs bəy. Vaqif müəllim, qeyd edək ki, bugündən etibarən rəsmi şəkildə qadağan olunub taksilərdə siqaret çəkmək məsələsi. Yaxşı ki də qadağan olundu. Bəli, həm sürücülər, həm sərnişinlər. Bəli, hər zaman onlar arasında bir konflikt yaranırdı. O dirdi sən çəkmə, bu dirdi sən çəkmə. Axır ki bunlara bir cərimə də tətbiq olunacaq. Bu qədər bu barədə ətraflı danışmağınızı istərdik. Sualınıza görə təşəkkür edirəm. Təbii ki, təbliğatı və həlli vacib olan bir mövzuya toxunmusunuz. Əlbəttə ki, bir sürücü vətəndaş olaraq nəinki taksi fəaliyyəti ilə məşğul olan sürücülərin idarə etdiyi nəqliyyat vasitəsinin salonunda, eləcə də avtobuslarda, ümumiyyətlə ictimai yerlərdə, hətta şəxsi avtomobildə belə hərəkət edərkən tövsiyə edirik ki, tütün məmulatını qəbul etməsinlər. İlk növbədə sağlamlığa ciddi zərər vurur. Digər tərəfdən isə inzibati xəta tərkibi yaratdığından təbii ki, bunu edənlər tərəfimizdən aşağılanırsa, qanunvericilikdə nəzərdə tutulmuş qaydada məsuliyyətə cəlb ediləcək. Və yeri gəlmişkən, verdiyiniz suala cavab olaraq bir daha onu xatırladırım ki, çox təəssüflər olsun ki, bugün nəqliyyat vasitəsində hərəkət edən sürücü və ya sərnişin
papirosu çəkdikdən sonra bu azmış kimi onu hətta şüşədən bayra atır. Təbii ki, belə faqlara yol verən sürücü və ya sərnişin artıq siz qeyd etdiyiniz kimin qəbul edilmiş qanun çərçivəsində əməkdaşlarımız tərəfindən aşağılanırsa, təbii ki, inzibati qaydadan məsuliyyətə cəlb ediləcək. Ona görə də hər bir sürücü və yaxud sərnişin bunu bilməli, ailə büdcəsinə ən azından qənaət etməyi bacarmalıdır. Bəli, bəli. Təşəkkür edirəm. Vaqif müəllim, sürücülər tora düşə bilər. Bu sarı tor çıxıb indi ortaya ki, hansısa küçələrin kəsişməsində tor çəkilib, o sınaqdan keçirildi. Məncə, məndə olan məlumata görə sınaqdan normal çıxdığına görə bəli, digər küçələrin kəsişməsində bir daha, təşəkkür edirəm. Maraqlı bir mövzudur. Əslində özüm apardığım müşahidələri sizinlə və tamaşaçılarla bölüşüm. Doğrusu, sarı xətlər çəkildiyi gündən həmin ərazidə apardığımız müşahidələr demək əsas verir ki, hətta həmin ərazidə tənzimləyici svetohor qurğusu olmasa belə, sürücülərimiz avtomatik bu cərmələnmədən ehtiyat eləyib elə formada nəqliyyat vasitəsini idarə edir ki, qıraqdan baxanlar baxıb bundan həzz alır. Yəni, əslində bu nişanlama növünü tətbiq etməkdə bizim əsas məqsədimiz də ondan ibarət idi ki, sürücüləri kəsişmədə belə deyək, yolun tıxanma səbəbindən yarana biləcək lüzumsuz cərmədən xilas etməkdir. Yəni, yol hərəkəti haqqında qanunda nizamlanan və yaxud nizamlanmayan yol ayrıcında hansı formada hərəkət etmə göstərilirsə, bu yol kəsişmələrində svetoforun işləməməsi və yaxud həmin ərazidə süni sıxlıq yaranıbsa və nəqliyyat vasitələri tam tərpənməz vəziyyətdə durubsa, svetoforun siqnalından asılı olmayaraq və yaxud həmin ərazidə qoyulmuş yol nişanlarının tələbindən asılı olmayaraq sürücülər hərəkət etməməlidir. Yəni, bu gün süni sıxlığın və yaxud tıxacların yaranması təbii ki, həmin sarı zolaqlar üzrə belə deyək, ləngiyib hərəkət etməyi tam başa çatdırmayan sürücüləri belə deyək ki, cərmələnməsi nəzərdə tutulub. Artıq Səməd Vurğun Bakıxanov küçəsi kəsişməsində bu təcrübədən çıxıb. Hal-hazırda Heydər Əliyev sarayı kimi tanınan ərazinin bütün kəsişmələrində bu nəzərdə tutulub və bir çox ərazilərdə sarı rəngli, tor tipli yol kəsişmələrində bu xətlərin çəkilməsi nəzərdə tutulub ki, bu da yol hərəkətində süni sıxlığa və yaxud tıxacların yaranmasının səbəblərinin aradan qaldırılmasına birbaşa təsir göstərir. Mən, də bir sürücü kimi müşahidə apardım, həmin o sarı torun çəkildiyi yerdə də. Deməli, işıqforun yaşıl işığı artıq sönmək üzrədir. Amma sürücü bundan istifadə edib yola daxil olur, baxmayaraq ki, sıxlıq yaranıb avtomobillər arasında və o birisi digər küçədən gələn sürücülərə yaşıl yanmağına baxmayaraq onların qarşısını artıq kəsir. Deməli, o sürücü tora düşdü. Bəli, bu tor olandan sonra artıq çatdıra bilməyəcəksə yolu keçməyə, sürücü artıq yola daxil olur. Tıxacların qarşısını almaq üçün məncə ideal variant. Turabi, ümumiyyətlə, Bakı şəhər mərkəzində 74 yol kəsişməsi var ki, bunlar təhlillər nəticəsində agentlik tərəfindən aparılan təhlillər nəticəsində müəyyən edib ki, məhz 74 yol kəsişməsində günün pik saatlarında yaranan sıxlıq səbəbindən domino effektindən şəhər mərkəzi demək olar ki, keçilməz olur. Bəli. Hazırda həmin 74 yol kəsişməsi layihəsinin icrasına başlanılıb, artıq 20 kəsişmədə 120 nişan üzərində müvafiq dəyişikliklər aparılır, nişanlanmalarda yenilənmələr aparılır, parklanma və yol hərəkətinin təşkili daha da təkmilləşdirilir və zəruri olan yerlərdə sarı kəsişmə toru nişanlanması tətbiq edilir. Artıq Məhəmməd Füzuli küçəsinin bir neçə küçənin kəsişməsində, eyni zamanda Rəşid Behbudov küçəsinin bir neçə küçənin kəsişməsində bu cür nişanlanmalar tətbiq edilib və qeyd etmək istəyirəm ki, 74 yol kəsişməsi layihəsində digər zəruri yerlərdə də məhz bu cür nişanlanmalar təşkil ediləcək. Bəli. Mayıs bəy artıq vurğuladı hansı ərazilərdə olacaq o yeni nişanlanmalar. İndi Vaqif müəllim, sizə ünvanlamaq istəyirəm sualı ki, bu parklanmadır, dayanma durma qaydasıdır, bunların pozulması müqabilində cərmələr nə qədərdir? Biz hər dəfə bundan danışırıq, amma hər dəfə də qayda pozuntusuna rast gəlirik. Eyni zamanda tora düşən sürücülərin də cərimələri barədə məlumat verir. Etiraf edək ki, bu gün paytaxtın inzibati ərazisinə düşən əsas küçə və prospektlərdə dayanma, durma və ya parklanma tələbi düzgün yerinə yetirilmirsə,
həmin ərazidə süni sıxlığın yaşanması və yaxud yol zolaqları üzrə avtomobillərin hərəkətində ləngimələr yaranır. Yəni belədir mi? Bəli, bu ilə tıxac yaradan əsas süni səbəblərdən biri də məhz dayanma durma qaydalarının pozulmasıdır. Məsələ bundadır ki, bu gün dayanma durma və ya parklanma ilə bağlı tələblər Bakı Nəqliyyat Agentliyi tərəfindən həyata keçirilir və sanki sürücülərdə belə bir informasiya yaranıb ki, yol polisi tərəfindən hər hansı bir inzibati tənbih tədbiri həyata keçirilmir. Elə isə hər bir hərəkət iştirakçısı, xüsusilə sürücülər, yol hərəkətinin təhlükəsinin təmin edilməsinin yol polisinə aid olduğunu niyə yaddan çıxarır? Yəni, bir halda ki, təhlükəsinin təmin edilməsi ilə bağlı yol polisinə səlahiyyətlər verilibsə, sözsüz ki, yol polisi tərəfindən də müvafiq tədbirlər həyata keçirilir. Yəni, əgər süni sıxlığın və ya tıxacların yaranmasına səbəb olan dayanma-durma tələbləri düzgün yerinə yetirilmirsə, təbii ki, həm polis, həm Bakı Nəqliyyat Agentliyi müvafiq tədbirləri həyata keçirir ki, bu da sürücülərin inzibati qaydada məsuliyyətə cəlb edilməsi deməkdir. Mayıs bəy, bu təəssüf ki, bu problemlər hələ də bəzi ərazilərdə qalır. Bəli, bəli. Götürək ilə inşaatçılar metro stansiyasının qarşısını. Bəli, Şərifzadə küçəsi ən belə deyək problemli nöqtələrdən biridir. Şərifzadə küçəsidir, 20 yanvar dairəsi istiqamətidir. Bu ərazilərdə bu günləri çox təəssüf ki, belə deyək daha çox rast gəlinir dayanma durma qaydalarının pozulmasına, avtobus dayanacağı məntəqələrinin taksi fəaliyyətlə məşğul olan sürücülər tərəfindən zəbt edilməsi hallarına. Bununla bağlı tədbirlər görülməkdədir. Siz bilirsiniz ki, artıq paytaxtda 100-ə yaxın ərazidə qanunsuz parklanma interyorda nəzarət sisteminin kameraları fəaliyyət göstərir. Yaxın vaxtlarda həm Şərifzadə küçəsində, eyni zamanda metron 20 yanvar dairəsi 20 yanvar dairəsi istiqamətində bəli. Və digər zəruri yerlər var ki, bəli, əsas tıxac olan məkanlar var ki, həmin ərazilərdə qanunsuz parklanma interyorda nəzarət sisteminin kameraları quraşdırılacaq. Ümumiyyətlə biz yanvar ayının əvvəlindən 9-undan başladıq kameralar vasitəsilə qanunsuz parklanmaya qarşı mübarizə tədbirlərinə və bunun çox qısa bir vaxtda müsbət effektini də gördü. Yəni, şəhər mərkəzində artıq yollarda nəqliyyatın hərəkətində intensivləşmə müşahidə olunurdu. Yolların nəqliyyat buraxmaq qabiliyyəti artmışdı və ən əsası bu cür məsələlər müsbət təsir göstərir ictimai nəqliyyatın fəaliyyətində. Bugün biz insanları hər belə də çıxışımızda, istər vaqif məlum olsun, istər bizim qurumdan istənilən bir çıxış zamanı hər zaman insanları şəxsi nəqliyyat vasitəsindən daha az istifadə etməyə, ictimai nəqliyyata üstünlük verməyə çağırırıqsa, ictimai nəqliyyatın fəaliyyəti də təkmilləşdirməli, onun üçün də uyğun şərait yaratmalı. Düzdür, bu yenə avtobus parkının yenilənməsi ilə bağlı işlər aparılır. İnşallah yeni 300 ədəd daha müasir komfortlu avtobuslar gətirilir. Lakin bu avtobusların hərəkət etməsi üçün də uyğun şərait yaradılmalıdır. Bunun üçün dövlət qurumları tərəfindən Bakı Nəqliyyat Agentliyi, Dövlət Yol Polisi tərəfindən müvafiq işlər görülür. Eyni zamanda mən bir daha sizin efir vasitəsilə sürücüləri, bütün hərəkət iştirakçılarını bir-birinə qarşı anlayışlı olmağa dəvət edirik. Düşünmək lazımdır ki, əgər bu günləri mən məktəbin qarşısında nəqliyyat vasitəsini saxlayıb uşağımı məktəbə aparıramsa, həmin nəqliyyat vasitəsini orada saxlamaqla ümumi hərəkətə maneçilik yaradıram. Bəli. Uşağa dərs deyən müəllimənin dərsə gəlməsinə gecikməsinə səbəb oluram. Bəli, əlbəttə. Eyni zamanda bir çörək almaq üçün belə sözünüzü kəsirəm. Bəli. Bir çörək almaq üçün belə marketin qarşısında yer yoxdursa belə istədiyi yerdə saxlayır. Yəni düşüncə də özündən sonrakını düşünür ki, gəlmə də tədbiq olanda belə deyək də adət olunmuş bir şablon bəhanə var. Başım ağrıyırdı, aptekə gedirdim. Su istəyirdim, dükana gedirdim. Yəni, bu bəhanələrlə yolda ümumi hərəkətə mani olmaq. Amma düşünmək lazımdır ki, bilirsiniz, həmin o sənin denən başının ağrıdığı bir məqamda təcili yardım maşını gəlib oradan keçir, hansısa xəstənin ölüm anında onu çatdırır. Digər bir məsələ də bilirsiniz. Bunları unutmamaq lazımdır. Bəli, bu günləri çox təəssüf ki, bəziləri bu parklanma, dayanma, durma məsələlərinə belə deyək də dırnaq arası baxırlar. Amma gəlin belə bir söz deyim. Deyək ki, hər gün səhər müəllimələr, həkimlərimiz işə gedirlər. Əgər onlar necə deyimsə, məsəl üçün tıxacda qalıb vaxt itirəcəklərsə, avtobusdan gedirlərsə, bunlar daha stresli halda gedib dərsə gedəcəklər, işə gedəcəklər və onların faydalı iş əmsalda aşağı düşmüş olacaq. Bəli. Amma biz onları rahat şəkildə daşınmasına həyata keçirsək, bunlar lüzumsuz yerə vaxt itirməsələr yolda gedərkən, artıq həmin müəllimə daha xoş əhval-ruhiyyədə sinif otağına daxil olacaq. Həkim daha xoş əhval-ruhiyyənə xəstəyə baxacaq. Yəni bütün bunlar bir-birinə təsir edən amillərdir. Bəli. Vaqif müəllim, sonda qısa bir cavab istəyirəm. Bu son vaxtlar bu piyada zolaqları ilə bağlı biraz sürücülər
dərəcədə çaşqınlıq yaranıb? Nə ilə bağlı? Təbii ki, zebra kimi tanınan nişanlanma xətləri hal-hazırda velosiped zolaqların hərəkətində olduğu kimi nəzərdə tutulub. Sözsüz ki, bu piyadaları çaşdırmamalıdır. Qırıq-qırıq xətlərin arasında olan məsafə ilə piyadalar keçməyə üstünlük verməlidir. Yeri gəlmişən piyadalar da sürücülər kimi yol kəsişmələrində nizamlayıcı varsa, yəni svetofor varsa, onlar da çalışmalıdır ki, svetoforun tələblərindən asılı olaraq hərəkət etsinlər. Vaqif müəllim, belə bir məsələ var. O, əvvəllər əgər piyada zolağından hərəkət eləməyə başlayıbsa, istənilən halda, əgər yolun o başındadırsa da sürücü gözləməli idi. İndi deyəsən, bu biraz... Sualınıza görə təşəkkür edirəm. Hal-hazırda hərəkət edən sürücü, hərəkət etdiyi zolağa daxil olan piyadanı görürsə, mütləq saxlayıb onun tam hərəkətinə, sərbəst hərəkətinə şərait yaratmalıdır. Bəli, təşəkkür edirik Vaqif müəllim. Bizim verilişimizdə qısa bir fasiləmiz olacaq, amma Vaqif müəllimlə sağollaşırıq. Vaqif müəllimin bugün çox işi var. Ona görə sizi tez yola salacaq. Mayıs bəyinə isə söhbətimizi davam etdirəcəyik. Bəli, ictimai nəqliyyatla bağlı suallarımız olacaq sizə. Bəli, buyurun. Vaqif müəllim, təşəkkür edirik. Studiyamıza gəldiniz. Önəmli açıqlamaları verdiniz və sürücülərimiz bildi ki, Formula 1 Azərbaycan Qran Prisində nə vaxtdan, hansı yollarda hərəkət məhdudlaşdırılacaq. Təşəkkür edirik, var olasınız. Qısa fasiləmiz var, fasilədən sonra davam edirik. ATV Səhər davam edir, studiyamızın qonağı ilə davam edirik. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev qonağımızdır. Bir daha xoş gəlmişsiniz. Xoş gördük. Və Mayıs bəy, sosial sorğu keçirilir ictimai nəqliyyatda. Bu birinci dəfədir. Ümumiyyətlə, bu sosial sorğu nəyə xidmət edir, kimlər arasında keçirilir, nəticə etibarilə nə baş verəcək? Bəli, qeyd etdiyiniz kimi, Bakı Nəqliyyat Agentliyi tərəfindən sosial sorğun keçirilməsinə başlanılıb. Ümumiyyətlə, şəhər nəqliyyatında belə deyək də, ilk belə bir layihədir ki, həyata keçirilir. Mən bir qədər əvvəl qeyd etmişdim, avtobus parkının yenilənməsi ilə bağlı Bakı şəhərində. Bilirsiniz ki, ötənin avqustun 8-də cənab prezident bununla bağlı müvafiq sənəncam imzalanmışdı. Həmin sənəncamdan irəli gələrək bir sıra məsələlərin həlli istiqamətində artıq işlər görülüb. Yeni müasir, komfortlu avtobuslar alınıb. Türkiyənin BMC şirkətinin istehsalının avtobuslardır və qarşıdakı aylarda paytaxta gətiriləcək. Bu avtobuslar gətirilən zaman təbii ki, müntəzəm marşrut xətləri üzrə istismara verilməlidir. Hansı marşrut xətləri üzrə istismara verilməlidir? Marşrut xətlərin optimallaşdırılması işləri aparılır. Bu işlər necə aparılmalıdır? Və bunların ümumiyyətlə marşrut xətlərin optimallaşdırılması, marşrut xətlərin yenidən təşkilində bir sıra vacib məqamlar var ki, onlar mütləq şəkildə nəzərə alınmalıdır. Belə vacib məqamlardan biri də sərnişin axınının öyrənilməsidir. Və sərnişin axınının öyrənilməsi məsələsini biz istədik ki, sosioloji sorğu vasitəsilə həyata keçirək. Eyni zamanda bütün bu işlərin kökündə dayanır bir prinsip ki, vətəndaşa xidmət. Və biz vətəndaşa göstərəcəyimiz xidməti, vətəndaş üçün etdiklərimizi məhz vətəndaşın özünün istəyinə uyğun olaraq etmək qərarına gəldik. Və bu işlərdə bir növ ictimai iştirakçılıq baxımından da bir əhəmiyyətli məsələdir bu layihənin sosial sorğun keçirilməsi. Bu günləri artıq aprel ayının 8-dən bu sorğular başlanılıb. Avtobus dayanacaq məntəqəsinin ərazisində günün pik saatlarında, yəni insanların daha çox işə getdiyi, işdən qayıtdığı vaxt, dərs növbəsinin dəyişdiyi vaxtlarda Təhsil Nazirliyinin bir tələbə könüllü proqramının könüllüləri tərəfindən dayanacaqlarda sorğular keçirilir. Qeyd etdiyim kimi, indiki mərhələdə yalnız dayanacaq məntəqələrində həyata keçirilir bu sorğular, insanların daha çox sıx toplaşdığı ərazilərdə, növbəti mərhələdə isə bu sorğunun onlayn formada da təşkili planlaşdırılır. Sorğuda əsasən sərnişinlərə belə deyək də, gündəlik istifadə etdiyi müntəzəm marşrut xətlərlə bağlı suallar verilir, gündəlik getdiyi istiqamətlərlə bağlı məlumatlar dəqiqləşdirilir. Bir A nöqtəsindən B nöqtəsinə gedən zaman avtobusda bir səfərdə sərf etdiyi vaxtla bağlı suallar verilir. Yəni bütün bu məlumatlar 77 gün ümumiyyətlə bu sorğu davam edəcək və bütün bu məlumatlar toplandıqdan sonra artıq bizim əlimizdə sərnişin axının öyrənilməsi, eyni zamanda hansı istiqamətlərə sərnişinlərimizin hansı məqsədlə getməsi ilə bağlı çox əhəmiyyətli bir data, bir baza formalaşacaq ki, bu bazada həm xətlərin optimallaşdırılması işində, eyni zamanda şəhər nəqliyyatının inkişafında, gələcək inkişafında təbii ki, çox mühüm bir rol oynayacaq. Bəli, bəzən sərnişinlər müraciət edirlər, bizə də müraciət daxil olub ki, məsələn, bu məsələnin həllində bizə köməklik edəsiz işıqlandırmaq, həmin problemi işıqlandırmaq ki, mənzil başına qədər
avtobuslar işləmir. Yəni ki, müəyyən məsafəni piyada getməli olurlar. Hmm. Sorğuda da yəqin ki, bu bütün bu məsələlər də orada əksini tapır. Ümumiyyətlə, ictimai nəqliyyatın bu günləri fəaliyyətinə maneçilik yaradan əsas məsələlərdən biri yollarda tıxac yaradan süni amillərdir. Dayanma durma qaydalarına sürücülərimizin riayət etməməsidir. Qeyd etdiyimiz kimi, artıq şəhər mərkəzində bu məsələ çox böyük bir biçimdə öz həllini tapmışdır. Artıq şəhərin əksər küçə və prospektlərində günün pik saatlarında da ictimai nəqliyyatın fəaliyyətində belə bir hər hansı bir problem müşahidə olunmur. Lakin mərkəzdən bir qədər kənar ərazilərdə hələ də bu problemlər qalmaqdadır. Xüsusən Şərifzadə küçəsində deyək ki, Şərifzadə küçəsində hərəkətdə müntəzəm marşrut xətti üzrə avtobuslar əgər əvvəllər şəhər mərkəzində də gecikmələrlə hərəkət edirdisə, artıq şəhər mərkəzində bu gecikmələr aradan qalxıb. Aha. Lakin Şərifzadə və 20 yanvar dairəsi istiqamətində gəldikdə şəhər mərkəzinə yenə gecikmə ilə gəlib çatır. Aha. Və bu işlər bilirsiniz kompleks görülməlidir və bunun üçün də bütün zəruri addımlar atılmaqdadır. Son vaxtlar bəzi problemlər yaşandı. Sürücülük vəsiqəsi olmadan sürücülərin avtobus idarə etməsi ilə bağlı. O ilə bağlı hansı tədbirlər görüldü? Ümumiyyətlə, ictimai nəqliyyatda sükan arxasında əyləşən şəxslərin, yəni sürücülərin deyək də, peşəkarlıq səviyyəsinin artırması ən önəmli məsələlərdən biridir. Avtobus parkının yeniləməsi işləri də aparılır, zəruri infrastrukturun qurulması işləri də aparılır, amma son məqamda bu xidməti vətəndaşa çatdıran sürücülərdir. Bəli. Bu səbəbdən də onların peşəkarlığı hər zaman yüksək səviyyədə olmalıdır. Bunun üçün Bakı Nəqliyyat Agentliyi tərəfindən müxtəlif tədbirlər həyata keçirməkdədir. Siz bilirsiniz ki, sürücü təlim mərkəzi yaradılıb. Bəli. Və sürücü təlim mərkəzində təlimlər keçirilir. Hazırda müntəzəm marşrut xəttləri üzrə sürücü kimi fəaliyyət göstərən şəxslərə. Eyni zamanda yeni avtobusları xaricdən gətiririk, amma biz sürücüləri xaricdən gətirməyəcəyik. Sürücülər də bizim vətəndaşlar olacaq. Əlbəttə. Təbii ki, bu günləri müntəzəm marşrut xəttində fəaliyyət göstərən sürücülər arasında da müəyyən seçimlər olacaq təlimlərə cəlb edilməklə. Bəli. Və təlimləri uğurla başa vuran sürücülər, təlim mərkəzinin sertifikatını almış sürücülər sükan arxasında əyləşib sərnişinlərimizə rahat şəkildə belə deyək də, keyfiyyətli xidmət göstərə biləcəklər. Məhz bəy, son olaraq bir şey də soruşaq. Bu yəqin Tural əslində bir qədər vurğuladı onu. Bəli. Müəyyən avtobuslar var ki, məsələn, götürək 77 nömrəli avtobus. Bunların əvvəldən dayandığı nöqtələr var idi ki, məsələn, dayanacaq yox idi, amma artıq dayanacaqlar qoyulub. Bəli. İndi sərnişinlərlə sürücü arasında müəyyən problemlər ortaya çıxır ki, mən əvvəl öyrəşmişdim, məsələn, burada düşməyi siz niyə gedib qabaqda saxlayırsınız? Əslində bu hərəkətin intensivliyinə xidmət eləyir və sürücü də tam olaraq haqlıdır ki, mən burada saxlayıram və cərimələnəcəm əks təqdirdə. Ümumiyyətlə bu məsələyə bir də aydınlıq gətirək. Dayanacaqlar arasında məsafə nə qədər olmalıdır? Neçə metrdən qoyulmalıdır? Dayanacaqlar arasında məsafə bunlar hər biri hüquqi normativ aktlarla tənzimlənən məsələlərdir. Şəhər mərkəzində belə deyək də 400-600 metr məsafə olmalıdır dayanacaqlar arasında və bu cür problemlər düşünürəm ki, zaman-zaman həyata keçirəcəyimiz maarifləndirmə işləri nəticəsində artıq aradan qalxacaq. Bir söz deyim, məsələn, kart sistemi ilə çalışan avtobuslar, Bakı-Basın məsəl üçün avtobusanda əvvəllər bu problemlə daha çox rast gəlinirdi ki, çünki siz bilirsiniz ki, kart sistemi ilə çalışan avtobuslar yalnız dayanacaqdan dayanacağa saxlayırlar. Və sərnişinlər vardı ki, onlar əvvəlki sistemdə öyrəşmişlər ki, harda gəldi saxlamaq, harda gəldi avtobusa minib düşmək. Bu sərnişinlərin özlərinin həyatı təhlükəsizliyi baxımından da çox mənfi bir haldır. Çünki avtobus yalnız da müəyyən olmuş ərazidə, yəni dayanacaq məntəqəsinin ərazisində saxlamalıdır. Sərnişinlər rahat, təhlükəli şəkildə avtobusa minib düşməlidirlər. Lakin svetoforun qırmızı işığında və yaxud da tıxacdır, mən burada düşürəm, bura mənim evimin yanıdır, gələcəyim hər hansı bir ünvandır, mən burada düşmək istəyirəm. Belə bir məsələlər zamanında olub, bu günlərdə çox təəssüf ki, insanlar özləri düşünməlidirlər. Bəli, çox təəssüf ki, kart sisteminə çalışmayan xətlərdə hələ də bu problemlər qalmaqdadır. Təşəkkür, minnətdarıq. Mais bəy gəldi, suallarımızı cavablandırdınız. Təşəkkür edirik. Bugünlük isə bizə ayrılan vaxtımız burada yekunlaşdı. Əziz tamaşaçılarımız, yollarınızın açıq olmasını arzu edirik. Bugün hansı yola gedəcəksinizsə, hansı yoldan keçəcəksinizsə, o yollar sizi yalnız və yalnız uğura və qələbəyə aparsın və sürücülərə bir məqamı da diqqətli olmağa çağırırıq ki, hava bir qədər yağmurludur. Əziz sürücülərimiz, siz də diqqətli olun. Həm piyadalar da sürücüləri anlasınlar, elə sürücülər də yollarda ehtiyatlı olsunlar. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Elə qonaqlarımız da deyir ki, ATV Səhəri həmişə izləyirik və nəticədə bir addım öndə oluruq. Bizi izlədiyiniz üçün minnətdarıq bir daha. Təşəkkürlər, salamat qalın. Sağ olun.